Bir daha xoş gördük əziz vətənlərimiz. Bu musiqi ki eşitdiniz, fərqli idi Azərbaycan musiqisindən gördüyünüz kimi. Qaşqay türklərinin, böyük qəhrəmanlarının il dönümü olduğu üçün onlardan bir şeir dikləməsi və istifadə elədiyi musiqi instrumentləri də gördünüz ki, farsların daha çox və hindustanların istifadə elədiyi setardı və qaraneydə çalırdılar. Hər halda Qaşqay türklərinin musiqisindən, şeir dikləmələrindən bir parçaydı. Eşitdiniz. Biz çalışacaq ki, Qaşqay türklərinin bir xalq mahnısını da eləyə bilsək yayaq o verilişimizin bir hissəsində. O da Qaşqaylərin qəhrəmanının il dönümü olduğu üçün, o il dönümünü əziz tutmaq üçün bir fürsətdir. Hər halda Söylətxanın, Söylət-i Dolənin, Söylətxan, amma Söylət-i Dolə də deyirdilər. Qaşqayların qəhrəmanı. Qayıdırıq əsli məsələyə bugün, bugünün bəhsində. İranda rasizm, biz Yunus TV açılandan İrandakı rasizmin, faşizmin, şovinizmin haqqında çoxlu söhbətlər olubdur. Bu üç kəlmənin, yəni faşizmin, rasizmin, nəcatpərəsti və ya ırqçılığın və ya inki şovinizmin mənaları haqqında da söhbətlərimiz çox olubdur. Çox xülasə desək, necə ki faşizm deyəndə artıq faşizmin yarandığı İtaliyadan və Mussolini-dən söz ortaya gəlmir. Bəlkə bir əməl, bir tərzi təfəkkür, təfəkkür tərzi, bir hakimiyyət tərzi yada düşür və çox mənfi bir kəlmədir. Eləcə də şovinizmdən danışanda Nikolas Şovindən də söhbət çıxmır. O kəlmənin nə zaman yarandığı, nə üçün yarandığı, onun Napoleona nə qədər dəxli olduğunu söhbət getmir. Bəlkə o da bir təfəkkürdür. Əməl yox, şovinizm əməl deyil, təfəkkürdür, fikirdir. Üstünlük hissinə sahib olmaq. Bərtəriyyət tələbi, şovinizm. İstər bir millətin şovinist olduğu fikri, yəni o bir millətdən özünü üstün gördüyü, istər bir cinsin, yəni kişilərin şovinist olduğu qadınlara qarşı meyil şovinizm ingiliscədə, istər bir fərhəngin şovinisti baxımından o birisindən üstün görülməsi, istər bir millətin, ümumiyyətlə bir xalqın yox, bəlkə bir millətin və ya istər bir dilin üstün görülməsi, istər bir məmləkətin o birisindən üstün görülməsi. Hamısı bunlar fikirdir. Vəxti ki, bir fikir özəlliklə insanın əleyhinə üstünlük fikri əmələ keçdi, icra oldu, o olur faşizm. Çünki, yəni, əməldə bu mənanı verir artıq. Biz də Mussolini-nin qara paltar giyənlərin axtarmırıq ki, faşizm oradan başlayıb. Yox, faşizm elə Hitlerin gördüyü də faşizm işi idi. Nazizmdən söhbət getmir artıq. Faşist deyəndə elə Hitler gəlir nəzərə. Faşist deyəndə Rizaxan gəlir nəzərə. Faşist deyəndə elə o qədər ki, onların cinayətləri nəzərə gəlir. Ermənilərin Qarabağda yaratdığı, törətdiyi işlər nəzərə gəlir. Faşist deyəndə Cümhur İslaminin əməlləri nəzərə gəlir. Bunlardılar. Amma şovinizmin təfəkküründən daha artıq faşizmin arxasında həm də başqa bir iydə, bir düşüncə yatır. Ki, faşizm oradan bəhrələnir, kürəyini söykəyir o iydiyə, o əqidiyə, o fikirə və əmələ keçir. O da rasizmdir, nəcatpərəsti, yəni bir ırqı, bir nəcadı o birisindən üstün görmək.
ki, faşizmin əsas təməl fikri rasizm üstündədir. Və o zamana qədər ki, rasizm icraya keçməyibdir, kontrolu ələ almayıbdır, rasist kimi qalır. Amma icraya keçdikdən sonra tüm əməl eləyir öz fikirlərinə, olur faşist. Onun üçün də İranın rejimi, indi biz danışacaq, İranın son 80 ildəki rejimlərinin hamısı faşist olublar. Çünki rasisti bir nəzəriyyənin üstündə öz rasisti nəzəriyyələrini o biri xalqlara, yəni fars rasisti nəzəriyyələrini o biri millətlərə, türkə, ərəbə, bəluça, türkmənə, o biri millətlərə zorla qəbul elətdirməsi üçün, hətta onun yolunda lazım olanda adam da öldürüblər, ona görə bu faşisti bir rejim olubdur. Demək, biz İranda faşisti rejimlə və rasisti əqidə ilə, nəcatpərəsti əqidə ilə üz-üzəyik. Və qaydaq bunu görək, nə ola bilər ki, rasisti əqidə bir camiədə, bir toplumda özünü buruzə verər, göstərər. Biz hansı nişanələrdən deyə bilərik ki, burada rasizm və ya nəcatpərəsti var və ya yoxdur? Və ya varsa nə qədər güclüdür və ya nə qədər zəifdir? Nümunələr görməliyik. Birincisi, yenə deyirəm, mən birinci, ikinci demək istəyirəm, amma amillər var. Onlardan biri. Amillərdən, nümunələrdən biri. Hər vaxt ki, bir millət öz dilini o qədər üstün gördü ki, ayrı bir millətin dilini öz dilini qorumaq üçün aradan aparmağa çalışdı, orada rasizmin kökü var. Rasizm fəqət nəcatpərəsti ırqla, qanla getmir. Bir nəcadın ona aid olan atributların, ona aid olan məsələlərin, ona aid ola, hər nə aid olursa, ona bağlı olursa, onların hamısını üstün görmək üçün qarşısında duranı, özünün yaşayışı üçün aradan aparmağa hazır olan elə nəcatpərəst və faşist olur. İranda 1000 il türklər hökumət elədilər, 1000 ildən biraz çox, dalbadal, ara vermədən, kəsilmədən. Amma öz dillərini o biri millətlərə zorla yedirtmək istəmədilər. Hətta öz dillərinə bəzən türk saraylarında, dərbarlarında belə bir fikir var idi ki, şah gərək avamın dilində danışmaya, yazıları ən azı. Yaxşı olar ki, şah avam dilində yox, ayrı bir dildə danışa. Onun üçün İran türklərin əlində olduğu zaman, bugünkü İran türklərin əlində olduğu zaman, hətta türk şahları bir çox yazılarını ayrı dillərdə yazıblar, o cümlədən fars dilində yazdırıblar. Yəni, bu qədər öz dillərinə o qədər önəm vermirdilər. Ki, hələ özləri danışmaya-danışmaya onu ayrılarına da yedirtmək istəmədilər. Amma 80 il içində ingilislərin köməyi ilə farslar hakimiyyətə gələndən sonra tez bu qərara gəldilər ki, gərək farsı dili diri qala, o biri dilləri öldürmək lazımdır. İttihad-ı millini belə yaradırdı Rıza Şah. Vəhdət-i milli, bağışlayın, mən iddihad deyirəm. Onun kəlməsi buydu. Vəhdət-i milli yaratmaq lazımdır. Milli vəhdəti yaratmaq üçün də gərək İran hamısı ola fars və fars dilli. O biri dillər də gərək aradan gedə. Əsas təməl buradan başlandı. Milli vəhdətin yaratması üçün Rıza Şahın zamanında. Biz Rıza Şah deyirik, çünki Rıza Şah kimi tanınır. Rıza Palanı da demiyorlar, Rıza Mehter de demiyorlar, Atqaşoğlu da demiyorlar. Öz vəzifəsi ilə biz deyirik.
üçüncü ingilislərin atını qaşoğlayıb palanlayan idi. Ona görə Rıza Pahlavanı da deyirlər hər dəm. Təhqir üçün deyil, vəzifəsi idi onun. İşi idi yəni. Mehdər yəni at otaran, at saxlayan. Onun üçün Rıza Şah iş başına gəldikdən sonra Fars dilinin o biri dillərə üstün olduğu sistemdə keçdi, yer aldı. Rejimin sisteminə, yəni məmləkətin idarə eləmə sistemində həm də Fars dilinin üstün olduğunu rəsmən qanun əsasiyə yazdılar. Bəlkə də yeganə dövlətlərdən biridir ki, rasizmin nümunələrini qanun əsasiyə keçirdiblər. Zəban-ı rəsmi. Bir dənə dil gərək olan. Bir məmləkətdə ki, o qədər dil var, türki dili var, ərəb dili var, bəluç var, kürt var, türkmənlərin, lorun, bəxtiyarinin, farsın hamının özünə görə dili vardı, giləkin özünə görə dili vardı. Hələ o biri dini azınlıqları da bir yana asurilər filan, hamının özünə görə dilləri var. Gəldilər, bir dənə dili rəsmi dil elədilər. Bu ilə faşizmin bir nümunəsidir, rasizmin bir nümunəsidir. Ki, sən o dillərin içində birini seçəsən. Niyə? Çünki o sənin dilindir. Hakimiyyətdə sənsən, sənin dilindir. Qalanı olur qeyri-rəsmi. Dərs də oxuya bilməzsən. Bir məmləkətin tarixi, yəni o torpağın tarixidir. Məsələn, biz indi Amerikada yaşayırıq. Amerikanın tarixi, biz oxuyanda, Amerikanın tarixini oxuyanda, qızıldərilərin, yəni sorxpustların da tarixi və ya onların tayfalarının da tarixi, Kolumbusun bura gəlmədən əvvəldən bu məntəqənin tarixi olur Amerikanın tarixi. Amerikanın tarixi ingilislərin bura gəlməsi ilə başlamır. Bəli, onun ki, buranın dili indir ingilisi dilidir. İngilis dilidir. Və ya Amerikanın tarixi Kolumbusun gəlməsi ilə başlamır. Və ya fransızların gəlməsi ilə başlamır. Amerikanın tarixi bir torpağın tarixidir. Bir dilin, bir millətin, bir qovumun, bir qəbilənin, bir xalqın və ya bir millətin tarixi deyil. Bir vəxti sən Amerikadan danışsan, torpağın tarixindən danışmalısın. Bu tarix, bu torpaqda bir çox millətlər gəlib hükumət eləyiblər. İranın da tarixi, bugünkü İran deyilən o torpağın tarixi gərək belə ola. O torpağın tarixi. O torpağın tarixi də 2500 il bundan əvvəl farsların gəlməsi ilə başlamır. Ondan qabaq o torpaqda böyük təmədünlər olubdur. Bəşəriyyətin ən mühüm təmədünü, mədəniyyəti ki, bəşəriyyətə birinci əlifba gətirib, yazı gətiribdir, qanun gətiribdir, şəhrisazi, şəhər tikmə mədəniyyəti gətiribdir. Bəşəriyyətdə birinci dəfə hamısı o məntəqədə olubdur. Sümərlər, İlamilər, Babililər, Həmurabi qanunları, ondan qabaq Sümərlərin qanunları, Gilgəmiş dastanları, hamısı bunların və ya xətti mixi, mixi xətti, hieroqrafik xətləri, yazıları bağışlayın. Bunların heç birisinin farslara dəxli yoxdur. İranın tarixi oradan başlanır. Amma farslar hakimiyyətə gələndən sonra dedilər ki, İranın tarixi farsların gəlməsi ilə başlayır. Bəs indi biz bir sual soruşuruq. İndi biz 21-ci əsrdə yaşayırıq. Bir sual soruşuruq. Farslar gəlmədən əvvəl burada nə var? Cəhənnəmi idi, nə idi? Burada bir heç bir şey yox idi. Və onların tarixi hara getdi? Demək, bunlar gəlib deyirlər ki, bu torpağın tarixi farsların gəlməsi ilə başladığı üçün, yəni farsın tarixini İranın tarixi kimi qoydular ortaya. Oradan başlanır, deyirlər. Rasizmin, yəni nəcatpərəstinin simvollarından biri də budur. Yəni, nümunələrindən demək istəyirəm, simvol yox. Nümunələrindən biri də budur. Ki, bir millətin tarixini qoysan bir torpağın tarixinin yerinə. Bugün
Avropanın hər hansı bir məmləkətini götürün və ya bugün Türkiyənin tarixini götürək. Türkiyənin tarixi türklərin ora getməsi ilə başlamır. Türkiyənin çox qədim tarixi var. Türklərin ora getməsindən əvvəl bəşəriyyətin ən mühüm mədəniyyətlərindən biri, imperatorluqlarından biri də Bizans imperatorluğu idi ki, orada hakimiyyət deyildi. İstanbulda, o zaman Konstantiniya və ya Konstantinopol və ya Konstantinin şəhəri, ki, böyük Bizans şahlarının mühümlərindən biri idi Konstantin və ya Konstantin, onun paytəxti idi İstanbul, bugünkü İstanbul. Onlardan qabaq ayrı mədəniyyətlər var idi. Türkiyənin tarixi Osmanlı ilə başlamır. Türkiyədə də belə demirlər heç. Amma İranda bütün dünyadan fərqli olaraq məsələ fərqlidir, ayrı cür yazılır. Bugün Rusiyanın tarixi Rusların hakimiyyətə gəlməsi ilə başlamır. Rusiyanın tarixinde bir çox mədəniyyətlər olubdur. Az olubdur o bir məmləkətlərə baxanda. Amma olubdur. Və ya bugün biz deyə bilmərik, Afrikanın hər hansı bir məmləkətində, bugünkü dövlətin himayəsində olan millətin ora gəlməsi ilə bu oldu oranın tarixi. Yox, ondan qabaq da orada millətlər yaşayıbdır. Bugün Latin Amerikada tarixdən danışanda İspanyolların və ya İtalyanların, Fransızların gəlməsi ilə tarix başlamır. Ondan qabaq da onların tarixi var idi. Bugün Kanada'da, Amerikanın şimalında soyuq olduğu üçün hələ də millət sayı az. Amma İngilislərin və ya Fransızların Kanada'ya gəlməsindən əvvəl orada məhəlli millətlər yaşayıbdır. Qızıldərililər yaşayıbdır. Kanadanın tarixi onların tarixidir. Həm də. Amma bugün İran tarixinə baxanda deyirlər Farsın gəlməsi ilə başlayır. Özdə 2000, çox qədim də yox, 2500 il bundan əvvəl. Bəs 2500 il bundan əvvəl İranda nə var idi? Demək istəyirəm. Deyirlər, müqəddəmədə keçirlər. Deyirlər, indi keçə tarixi İrana. Mən oxuyanda ən azı belə idi. Biz də bilmirdik, qəbul edirdik ki, İran tarixi, yəni Farsların gəlməsi. Amədən əqvami Fars. Bu da olmuşdu bizim tariximizin başlanğıcı. Heç vaxt sözümüzə bir sual vermirdi ki, bu qardaş bundan əvvəl nə var idi burada? Bu, rasizmin, nəcatpərəstinin yenə də gözəl nümunələrindən biri də budur. Ki, bir torpağın tarixində ancaq bir milləti görürlər. Ayrı millətləri saymırlar. Saysalar da o Fars millətinin hakimiyyətinə kömək üçün sayırlar. Özü çox qəribədir. İran tənha məmləkətdir ki, yeganə bir məmləkətdir ki, dünyada. İndiki hakimiyyətə mənsub olan millət ən az orada hakimiyyətdə olubdur, amma hər şey özünə çıxır. Məsələn, Farsların bütün hakimiyyətini yıxsan, Sasani zamanı, Həxamənşi zamanı, hələ bunların hamısını Fars saysaq, bu son 80 ilidə yıxsaq, hamısı üstə-üstə türklərin hakimiyyətinin yarısı qədər yoxdur. Amma özlərini İranın hər şeyi bilirlər. Türklər ki, orada 1000 ildən çox hələ İslamdan sonra hökumətdə olublar, onları saymırlar. Hələ mən İslamdan sonra kim deyirəm? İslamdan qabaq. Sümərlər ki, hamı da bilir ki, indi dilçilər deyirlər ki, Sümər dili bugünkü Azərbaycan türklərinin qədim dilidir. Hələ onların hakimiyyətinin işimiz yox. Heç birisini qəbulləmirlər. Deyirlər ki, Farsın gəlməsi bizim tariximiz başlayır. İranda nəcat pərəsti var. Bu da onlardan biridir. Amildir bunların. Görsən, nümunədir. Amil yox, nümunədir. Bir yerdə ki, məsəllər yaradıblar. Farsı dilində. Honər nəzdi İraniyan əstə bəs. Hünər, başarı. Ancaq İranların yanında, İranlarda ancaq başarı var, da heç kəsdə yoxdur. Əstə bəs, da heç kəsdə olmaz.
Və bunların nəzərində onların nəzdi İraniyan əsdə, bəs İraniyan, yəni farslar. Çünki bu Firdovsinin kitabındakı İraniyan, yəni farslar. Turaniyan sayılmır da. İranlı sayılmır. İraniyan və Turaniyan. İranlılar və Turanlılar. Türklər və farslar. Yəni bu bir dənə, bəlkə də düzdür. Bəzən deyirlər, yahudilərin güya kitabında belə bir inanc yaradıbdır özlərinə kitablarından ki, Allahın seçdiyi qovm Bəni İsraildir, yahudilərdir. Və bəzi alimlər də bunu özü, bu məsələnin özünü bir növ nəcat pərəsti bilirlər. Amma yahudilər heç bu qədər danışmır. Bu farslar heç nələri də yoxdur. Heç bir nə bəşəriyyətə bir təmədün veriblər. Bəşəriyyətə bir qulluq, bir xidmət, heç nə verməyiblər. Həxamənişi zamanında bunların ən böyük iftiharları o olubdur ki, gedib o məmləkət alıblar, orada qan töküblər, bunu alıblar, burada qətlam eləyiblər. İftiharları da bulardı. Səngini veç daha iyi bir üstuna da baxanda, bir üstun dağlarında, daşlarındakı yazılara da baxanda, Darüşün ən böyük iftiharlarından da biri budur ki, deyək ki, mən düşmənimi, adamı filan kəsib tutturdum, gətirdim, onun qulağını kəstim, burnunu kəstim, dilini kəstim, torpağı, dodağını kəstim, ondan sonra gözlərini çıxartdım, ondan sonra altdan deyir, neyzəni soxdum aşağıdan, vurdum, məslub elədim. Qaldırdım deyir, üç gün qəsrin qabağında görün iftihara bax. Deyir, sarayımın, qəsrin, qaxın, dərbarın qarşısında, qapının girişində adamın deyir, bütün qulağını, burnunu kəsindən sonra diri-diri astadım orada neyzənin başında, orada qaldı, öldü. Bu da bunların iftiharlarıdır. Mən demirəm, özür dilerim, sən yine bir şey bir üstünə baxın. Görün, nə o istəmədiyi adamların başına nə oyunlar gətirib. Dariyuşu Bozorç. Adını da qoyulur Dariyuşu Bozorç. Böyük Dariyuş. Bu da bunların iftiharlarıdır. Heç bir bəşəriyyətə xidmətdən, yəni bəşəriyyətə bir hədiyədən danışa bilməzdir. Məsələn, Sümərlərin deyirik ki, bəşəriyyətə çox hədiyələr olubdur. Kömək eləyiblər. Arabanı, çərx fırlanan, onlar kəşf eləyiblər. Heç bir kəşfiyyatları farsların olmayıb. Xətti mixini, yazı pozunu Sümərlər başlayıblar. Bu, bəşəriyyətə böyük bir hədiyədir, bir xidmətdir, qulluqdur. Qanun yazıblar birinci dəfə, şəhər düzəldiblər birinci dəfə və şəhəri idarə eləmək üçün qanun yazıblar. Qanun Sümərlərin gətirdiyi bir hədiyədir bəşəriyyətə. Şəhər düzəldiblər, şəhri sazı eləyiblər. O da bəşəriyyət üçün bir hədiyədir. Bunlar hamısı bəşəriyyət üçün hədiyədir. Gəlin görək, Fars hakimiyyətlərinin bəşəriyyətə hansı hədiyəsi olubdur? Bir dənə nümunə desinlər bizə. Bir dənə kəşfiyyat desinlər bizə. Bir dənə, çox demirik. Heç nə. Amma dünyada bu qədər özündən razı millət biz görmürük. Bizdən deyir, dillərinə baxanda bir məmləkət bir millətdir ki, Özünün nə dili var, ağıllı başlı, nə əlifbası var. Amma həmin o dili və əlifbanı ərəblərdən alıb, ərəbləri bəyənmir. Yəni, belə bir millət mən görməmişdim tarixdə. Yəni, tapmaq olmur. Ki, ərbabdan hər şeyi alırsan, sonra onu başlayırsan pisləməyə. Nəcat pərəsti, yəni bu. Niyə deyir? Çünki deyir, mən bu nəcatdanım, nə olsun deyir, o birisindən alsam da. Amma mənim nəcatım ondan üstündür. Nəcat yəni ırq, ırqçılıq. İndi qayıdırıq, Sadiq Ziba Kəlamın sözünə. Xeyli yazma İrani ha, yazır nəcat pərəst həstiyim. Sadiq Ziba Kəlam bizim Günas TV-nin farsı bölümündə Məqalələr bölümündə də vardır. Yəni, özünüz də baxıb görə bilərsiniz. Oxuya bilərsiniz. Bu məqaləni mən dünən də elan eləmişdim. Yəqin ki,
İndi mən birazdan baxım görün, dünəndən bu günə nə qədər adam oxuyubdur. Çox maraqlı bir məqalədir. Maraqlıdır ona görə ki, bu bir İranın teorisyenlərinin birinin ağzından çıxır bu məqalə, bu yazı, bu söhbət. Ona görə çox-çox maraqlı bir məqalədir ki, həm vətənlərimiz eləyə bilsələr, oxusunlar. Mən icazə verin. Bircə saniyə, bizə gələn e-maillərdən xahiş edeyim ki, dostlarımızdan yazırlar ki, bunu oxuyun. Bir video vardı, DVD vardı, Təbrizdə hazırlanıbdı. Bu bizim bugünkü verilişimizdən qutardıqdan sonra, xəbərlərdən sonra o videonu yayacaq. Təbrizdən olan e-maillər ki, 2-3 dənə gəlibdir. Xahiş edirəm ki, diqqətə alsınlar. Bugün yayılacaq, gec də olsa, amma sabah təkrarda, gündüz də baxa biləcəksiniz. Bəli. Və Sadıq Zibakəlamın bu söhbətləri ki, biz yazır ki, sözün başlığı budur ki, biz İranların çoxumuz nəcat pərəstik. İndi mən istəyirəm deyəm ki, Sadıq Zibakəlamın özü də nəcat pərəstdir. Çünki siz diqqət eləsiniz, bu yazının özündə xeyli əzma İraniha nəcat pərəstiyim deyəndə İranlıları bu da elə qeyri-müstəqim bilmədən bəlkə də elə farslarla bərabər tutur. İranlılar, yəni farslar deyir. Çünki nəcat pərəsti gələndə farslardan danışır. Yazır ki, xeyli ma İraniya, əzma İraniya. Və ya inki, ehtimal vardır ki, xeyli əzma İraniya deyəndə bu farsları fəqət nəzərdə tutur və o biri İranlılar ki, xeylinin bir qismətidir, yəni hamısı demir, həmi ema deyir, xeyli əzma, ola bilsin, o biri İranlılar, yəni türkləri, ərəbləri, bəluçları nəcat pərəst görmədiyi üçün bəlkə belə deyir. Amma hər halda sağ olsun ki, bir çox həqiqətləri deyir ki, indi mən istəyirəm onları oxuyaq və danışaq və sonra həm vətənlərimizdən soruşaq ki, bu həm vətənlərimizdən eşidəcəyik ki, sizin nəzərinizə bu nəcat pərəsti məsələsi İranda nə qədər güclüdür? Buna biz qayıdaq. Bəli. Yazır və məqalə, bu bir dənə müsahibədir, məqalə deyil, əlbəttə mən məqalə desəm bağışlayın. Bir dənə müsahibədir, müsahibə Sübhə Azadidə çap olubdur. Fars dilindədir, İrandadır. Sadıq Zibakəlam İran İslam Cumhuriyyətinin mühüm teorisyenlərindən biridir. İndi islahatçıların yanındadır, Xatəminin və Dovum Xordadilərin kəmpindədir islahatçılar. Tərəfində olduğu üçün rejimin içində bugünkü rejim deməyək, hakimiyyətin içində deyil. Rejimin içində də hakimiyyətin içində deyil. Və bəli. Və eyni zamanda Sadıq Zibakəlam həm də çox mühüm paniranistlərdən də biridir. Sadıq Zibakəlamın bu yazısı da ona görə, bu fikirləri də ona görədir ki, Sadıq Zibakəlam bilir ki, bu məsələlər ki, burada deyir, həll olmasa İran dağılacaq. İranı qorumaq üçün o çarəni bu danışıqlarından görəcək ki, nədə görür. Məqalə uzun olduğu üçün mən onun bəzi yerlərini fəqət oxuyacağım. Həm vətənlərimizdən xahişimiz budur ki, məqaləni bütövlükdə oxusunlar. Mən o yerləri ki, bizə birbaşa aiddir və məsələni açıq aydın danışır, oradan oxumaq istəyirəm. Yazır, ma İraniha dər məcmu his təfavuti ba Əfqaniha, ba İraqiha, ba İmaratiha, ba Pakistaniha, ba Hindiha, ba Japoniha, ya Norveciya, ya Amerikaya, ba İngilisi və Fransaviya, ya Berziliya və heç bəni bəşəri digəri nədarim, heç fərqi nədarim, heç təfavuti nədarim. Təmam in qozarı ha ki, ba dəstə qol bərayma mifristən, ya bə əksəş bərsərimə mikubən və marə məhkum mikunən, bədaşdəni in ya anxislət naşayiz, ya bə payı və əsası nədarın? Mən inhara dər həqiqət yek cür nəcat pərəsti və rasizm idanım. Bilirsiniz ki, İranı
istəyənlər və ya istəməyənlər ümumiyyətlə bir bəzi ədəbiyyatdan istifadə edirlər ki, İranlıların bəziləri deyir qədim tarixi vardı, böyük təmədünə sahibdirlər və s. bəziləri deyir İranlılar bir fərhəngidir, odur budur. Sadiq Sibakələm onu deyir ki, bizim deyir Əfqanlılarla, Pakistanlılarla, Norvecli ilə, Amerikalı ilə, o ilə, bu ilə heç kəsdən o qədər deyir fərqimiz yoxdur. Bu başlanğıcıdır. Sonra sual soruşurlar. Başlanğıcdakı danışıqlardan birisi. Sual soruşurlar. Yəni, sual budur. Yəni, şuma hükmayı mənfi İranəmi impəzirir. Vəli dərbari iddiayı müsbət etiqadları ki, dərbətliyin iddiayı gək cür bərtəri tələbi və nəcat pərəsti hakiməz. Sual soruşur ki, deyir ki, siz İranlıların haqqında mənfi deyilənlərin heç birisini qəbul edəmirsiniz, amma müsbət deyilənlərin haqqında fikir edirsiniz ki, bunların arxasında bir növ üstünlük tərəfdarlığı vardır, bərtəri tələbi vardır, nəcat pərəsti və yıqıçılıq vardır. Cəvab, Sadiq Zibakələmdir. Yek tez İran mən qəbuldarım. Xeyli yazma İraniyə mütəəssifanə nəcat pərəstəsdir. Deyir, mən bir şey qəbul edirəm. Təəssüflə, biz İranların çoxu təəssüflə ırqçıyıq, deyir. Şoma əgər diqqət qonid, mibinin ki, dər yek fərhəng, ki, dər fərhəng ayı digər həm əleyhi qovmiyyata, milliyyata və əqvam əqəliyyət işən çox misazən. Vəli, pek nəmi qonəm, məslə İran başəd ki, in qədr əleyhi torqa və lorha hətta kimi qonəm. Deyir, diqqət eləsəz, ayrı məmləkətlərdə də, ayrı fərhənglərdə, kültürlərdə də bəzən azınlıqların, millətlərin əleyhinə çox deyirlər. Amma fikr eləmirəm ki, bu İranlılar qədər, bu qədər türklərin, ki, İranda türklərin lorların əleyhinə yaman yoz yazılır. Fikr eləmirəm bu qədər olsun. Sualdır. Kəsani ki, çənin çox ayıra nəql mikonən, edda mikonən tənha yek çox əs və çiz digərin istəyir. Burada mən bir ara haşiyə verim. Çün hər kəsin, inanıram ki, ömründə elə bir ləhzələr olubdur ki, o ölüm gününə qədər yaddan çıxmaz. Mənim də olubdur, sizin də hamının. Və ya ləhzələrdən biz danışırıq, bir ləhzədən demirəm. Biri, mən o ləhzələrin birini sizə tərifləyim ki, bir gün internet otağında, konfransların birində, bunu mən televizyondan demişəm, Sazman-ı Çirikay Fədai Xəlqi əksəriyyətin bir otağı var idi. Yəni, bir konferans yeri var idi. Orada mübahisələr gedirdi və bir nəfər çıxdı türklərə etiraz elədi. Üzr istəyirəm, cok dedi. Dedi ki, ara veririk. Ara, yəni, hamı danışırdı. Dedilər, gəlin bir ara verək. Arada musiqi yerinə biri dedi ki, mən istəyirəm bir cok deyəm. Dedilər, de. Orada çıxdı bir cok dedi. Bir neçəsin dedi. Türklə, hamısı da türklərin əleyhinə. Hamı da güldü, gül göndərən, barmaq qovzayan, mən ay sağ ol deyəm. Türklərinə biri çıxdı etiraz elədi ki, siz türkləri məsxər eləyib gülməkdən niyə ləzzət alırsınız? Siz iki özlü solcu qoyubsuz, roşən fikir qoyubsuz, bu nədir? Mən də etiraz eləyəm, yəni bir çox. Otağı, o konferansı idarə eləyən adam ki, Sirikayə Fədai Xəlqi əksəriyyətin adamlarından biri idi və farsı idi, çıxdı bizə dedi ki, siz niyə bu qədər mütəəssibsiniz? Çoxdur da, çox demək hünərdir, başarıdır. Siz buna niyə narahat olursunuz ki? Yəni, bu adam ki, mən istəmirəmiş deyəm adam, amma hər halda adam idi. Yəni, bu tipli insanları adam da demək olmaz. Bu ünsür, bu özünü komünist, əksəriyyətçi, solcu bilən adam ki, roşən fikirli iddiası vardı və ən azı bizlərin intizarımız var ki, olmasa, solçular bu işi görməsinlər, dərdi başa düşmədiyi için sırf dedi ki, çox demək hünərdir. Yəni, o ki, bir millətə deyəsən, çox deyib güləsən, onlar əziyyət çəkir, o əziyyəti görmür. Sadəcə o hünərdən ki, biri də gülür, o gülməyi görür. O ləzzəti görür, əziyyəti görmür. Onun üçün bəziləri ki, bu sualda deyir ki, deyirlər ki, çox demək fəqət çoxdur da bu, böyük bir şey deyil.
bu farsların çoxunda elə bu vardı. Mən istəmirəm deyəm farsların hamısı belədir. Amma təəssüflə biz hələ axtarırıq. Bir iki nəfər tapaq ki, fars dilli olsun, fars olsun və insan olaraq o biri millətlərə ehtiram qoysun. Biz axtarırıq tapmağa. Tapan olsa bizə də adres verin lütfən. Təşəkkür edək heç olmasa. Deyək ki, var imiş. Tapanmamış. İnanmıram ki, farsların hamısı belə olsun. Amma biz görməmişik, belə deyək. Ki, səmimiyyətlə gəlsin, insan kimi davransın. Biz görməmişik gəlməz. Hər halda axtarırıq. Sadıq-ı Ziba kəlamdakı bunu deyir. Çox təəccüb eləməlidir, amma sağ olsun. Deyir. Cavab. Sual buydu ki, bəzilər ki, çox deyirlər. İddia edirlər ki, fəqət çox deyirlər. Yalnız çoxdur bu. Yəni, anekdot. Çox, yəni anekdot. Ayrı bir şey deyil. Yazı cavab deyir ki, xob, bebini, indorosu da ki, çox bir azaras və bərai və bişlər bərai təfrih və embisatı xatirəs. Vəli, yad etən başət ki, dəruni in coka yek unsur nəcat pərəstiyə təlxi həm nəhufdə əst. Dər həqiqət dər pəsi anha niqah bədi bə torka gilani ha və lorha vücud dərəd. Ya niqah ma bəra irani ha və ərab misal digəri əz nəcat pərəst budən ma iraniyan rabbi nəmə yeşmi qozarəd. Mən mütəqədəm ki, xeyli əz irani ha از عرب بدشان میاید و فرقی نمی کند که چه ایرانی های بی دین و چه ایرانی های بی دین دار باشد. ولی شاید شما بگوید که آقای دکتر خیلی از عرب ها هم از ما ایرانی ها بدشان میاید. آره من قبول دارم. خیلی از عرب ها هم از ما ایرانی ها واقعا بدشان میاید. حالا این یک مورد بحث. این مورد بحث ما نیست. دیر که سوال جواب ده دیر که بله Bu coklar, düzdür ki, bu anekdotlar, coklar azarsız, əziyyətsizdir və təfrih üçün, insanın fikrini açmaq üçün deyilir. Amma yadızda olsun ki, deyir, bu cokların, bu anekdotların içində, nəhadında, arxasında bir növ ırqıçılıq, acı ırqıçılıq da yatıbdır. Əslində, onların arxasında türklərə, gilanlılara və ya lorlara pis bir baxış yatıbdır. Və yəni ki, biz İranlıların ərəblərə baxışımızda da bir növ ırqçılıq göstərilir. Mən qəbul edirəm ki, deyir, ərəblərin də bizdən çox acıq gəlir. Amma bunun fərqi vardır. Deyir, biz İranlıların istər dinçi olsun, dinsiz olsun, ərəblərə pis baxışımız var. Sual yenə də qayıdır. Nəzərizə bu rasisti və ya ırqçılıq fikir hardan gəlir? Nədən İranlılar bu qədər özlərini üstün, bərtər görürlər başqalarına baxanda? Sualdır. Cavab verir ki, mən etiqadım var deyir, İranlılar, icazə verin bunun farsını oxuyayım. Çünki doğrudan Əgər bütün bu ırqçılıq məsələsində, mübahisəsində, qoftumanında əgər desək, bir dənə həqiqət varsa, bir neçə həqiqət varsa, onların ən mühümü də ırqçının aşağı fərhəngili olmasıdır. Səthi fərhəngi, kültürü, düşüncəsi nə qədər zəif və aşağı olduğu sübut olunur. Irqçı və ya nəcad pərəst adam özü çox aşağı adamdır. Alçaq adamdır. Bu da onu deyir. Mən mütəqidəm, ma İrani ha, be dəlili payin pudəni, səthi fərhəngi iman nəcad pərəstəsdir. Qızılla bunu duvarlara yazmaq lazımdır. İranlıların fərhənginin, kültürünün aşağı olduğuna görə onlar ırqçıdırlar. Irqçılıq özü bir növ aşağıçılıqdır. Özü bir növ aşağı alçaqlıqdır, aşağıda qalmaqdır. Bunu deyir. Son əsasən, nəcad pərəsti və payin budən səthə fərhəng rabitəyi müstəqim darəd. Dər Urpa həm həmin coristir. Və sayrə, mən uzun olduğu üçün oradan-buradan oxuyuram.
obyektdir. Çünki nəcatpərəstliyin, ırqçılığın əsasən aşağı sərhidə, aşağı səviyyədə kültür olmaqla birbaşa əlaqəsi vardır. Sonra yazır, bərən ki, şoma xeyli əzin əfrad təhsil kərdirə, mibinid ki, əz ərab mutənəffir əssən və xeyli əz adamahay mutədəyyən raha mibinid ki, əz ərab mutənəffirən muntadər adamahay qeyri məzhəbi, nefrət əz ərab və surət amməs və dərmiyan əfrad məzhəbi tər, nefrət əz ərab dər qalibi lən o nefrin kərdən be sonniha və digər və sonniha xod ra nişan midən. Yəni, boğz o kini xeyli əz ma İraniyə, əz əhl-i sünnət və bozorqan əhl-i sünnət dər həqiqət rəviyi digər nefrət man əz ərəb hast. Mən bəzi vəqtda fikir məkəm ki, xeyli əz ma İraniyə nətəvanistəyim, məsələ buradadır, ha? Nətəvanistəyim şəkəst tarixi man əz ərəb və qadisi yerə ələ rəqm qozəşdə 1400 sal fəramış qədər. Hənuz dər əmaq vücud man boğz və kini əmiqi nisbət bi ərab darim. Boğz və kini ki, həmçün atəş zir xakistər hər zigahi bəhanəyi peyda məkonəd və fəvəran məkonəd. Sözün ikinci qızıl yeri elə burada deyilir. Bir adamın ki, bir millətin ki, adam demir, bir millətin ki, öbürü millətdən nifrəti var, onun ayrı bir səbəbi də var ki, o millət onu demir. Nifrət eləyən millət danışmır. O da keçmişdə o nifrət elədiyi millətdən məqlub olmasıdır. Mən bir dəfə o televizyonda biz proqram qoymuşduq. Ki deyirdik, farsların türklərdən nifrətinin səbəbi budur ki, min il onların ən böyük adamları Türklərin qapısında, biz açıq danışanda bir az bir iddə narahat olur, amma qoyun ilə açıq deyək. Farsların ən mühüm adamları min il tarixində Türklərin qapısında sülənənlər olublar. Necə? Eufemistik kəlimələrdən biz istifadə eləmək istəmirik. Korrapsiya deyirlər Azərbaycanda. Korrapsiya. Bu, çox yumuşaq formada oğurluq deməkdir. Korrapsiya çox mədəni bir kəlimədir, belə baxanda. Və ya rüşvətxorluq. Rüşvətxorluq, yəni oğurluq. Fərqi yoxdur. Sadəcə, ayrı bir formadadır. Biraz yumuşaq forması, ən ağır forması oğurluqdur. Ondan bir az yumuşağı rüşvətxorluqdur, ondan bir az da yumuşağı korrapsiya deyirlər Bakıda. Onu bir az da yumuşaldırlar ki, yəni elə bil ki, oğurluq desən, məsələn, çox narahat olar. Oğurluqdur bu. Odur ki, birinin qapısında şeir deyib, Firdosi kimi məddahlıq eləyib pul almaq, yəni onun qapısında həm də sülənmək demək. Yəni, elə odur. Farsların türklərə nifrətinin bir qisməti burdandır. Min il türkün qapısında sülənibdilər, nökərçilik eləyiblər. Bu, tarixi bir həqiqətdir. Yəni, farsların ən mühüm şairi ki, Firdosidir, Sultan Məhmudun qapısındakı 4000 ya 400 ya 4000 məddahlardan biri də, birinin də adı Sultan, üzr istəyirəm, Əbul Qasim idi, Tusi. Bu, qapıda sülənənlər, nökərçilik eləyənlər, şeir deyib yaşayanlar, pul alıb yaşayanlar idi. Bu idi. Onların nifrətlərinin biri budur. Nefrətlərindən biri də budur ki, bu bir millətdir ki, keçmişdə böyük imperatorluq qurubdur qan tökməklə. Bütün imperatorlar qan töküblər. Nadirşahdan tutdamısına qədər. Nadirşah bizdən olduğu üçün biz onu da böyütmək istəmirik.
onun düzdür, müsbət də işi də olub, mənfi işi də olubdur. Nadir Şah da qan tökənlərdən biri olubdur. Nə bahanəsin olur olsun, getdi Hindistanda o işi, güya Hindistanlılar bunlara hücum elədilər, bu da məcbur oldu qan tökə. Hindistanda sənin nə işin var idi ki, orada sənə hücum eləsinlər, sən də qan tökəsin. Və həxamənşilər gedib, Ateni ki, dünyanın ən mühüm mərkəzlərindən biri idi, ota çəkdi, yandırdı həxamənşilər. Onların da əlinə dönüm, əli qolu var olsun, sağ olsun, o zaman da əlbəttə ölüb gedib də Allah, tüm mətin olubdur. Bir dənə onların qanını, qısasını almaq üçün İskəndər çıxdı, oradan durdu, gəldi, bunların hamısını qətlam elədi. Çünki qana qan deyiblər, qədim. Yoxsa İskəndərin bugünkü İranda nə işi var idi? O qədər həxamənşilər getdilər, orada qan tökdülər, cinayət elədilər, dəlilik elədilər. Onun da əlinə fürsət düşəndə, o da gəldi bunun qan qisasını aldı. Demək, tarix boyu bunlar bir dənə imperatorluq yaratdılar qan tökmələrlə. O imperatorluq yıxıldıqdan sonra ikinci Sasaniləri yaratdılar. Sasaniləri də ərəblər yıxdı. Ərəblərə bunların nifrəti oradandı. Ərəblərə bunların ayrı bir nifrəti yoxdur. Çünki ərəb hər lahazdan İran, Farsdan qabaq olubdur. Ərəbin şeiri, ədəbiyyatı olanda Farslar çöldə öz Firdosinin dediyini mən deyirəm, istəmirəm zad olsun. Şalvarları yox idi beyin geysinlər. Firdosi deyir ki, vəhşi tayfalar kimi gəlmişdilər İrana. Təsəvvür edin ki, şalvar yerinə özlərini, xüsusi yerlərini ya dəri ilə örtürdülər, ya da yarpaqla. Yenə mən deyirəm, Firdosinin sözünü deyirəm indi. Nə qədər yalan deyir, özü desin. O zaman ki, bunlar o cür vəhşi tayfa kimi gəlmişlər bugünkü İrana, o zaman ərəblərin böyük təmədünləri var idi. Yəməndən Urupiya qədər karvan yolları var idi. Ticarət eləyirdilər, gəmiçilik eləyirdilər. İndi də bugün İranın, Farsın ədəbiyyatının əsas bünövrəsi ərəbin ədəbiyyatının üstündədir. Əlifba, ərəb əlifbası. Qramer, ərəbinki. Dilin yarısından çoxu ərəb kəlmələri. Amma ərəbi bəyənmir. Ərəbdən bunların nifrəti ona görədir ki, ərəblərin 25 min ordusu 150 min Sasani ordusunu elə qətlam elədi, elə qəlqəm elədi. Qətlam yox, qəlqəm elədi ki, Sasanilər də maşallah çox qeyrətli idilər. Arvadın uşağını buraxdı, qoydu, qaçdı. Qaçdı, hələ qaçanda da yolda bir dənə dəyirmançının qızını tutub orada təcavüz elədi. Yəni, gör, məmləkət əldən gedib, arvad uşaq əldən gedib, gör, orada nə işlə məşğuldur. Farsların ərəblərə nifrəti oradandır. Qadisiyyədə, Nəhavəndidə, iki dənə dalbadal savaşda hər ikisində elə uduzdular ki, bir daha özlərinə gəlmədilər. Və onların, ərəblərin İrandan getməsini də türklər çıxartdı. Türklər ərəbləri İrandan çıxartdılar. Min ildə bu dəfə Farslar türklərin qapısında nökər olmağa məcbur oldular. Türklərdən də nifrət buna görədir. Bütün məsələ onun üstündə demirlər amma. Və bəran ki, türkləri əziyyət eləsinlər, türkləri yapışdırırlar ayrı millətlərə. Ayrı millətlərə yaman deməklə bizə də yaman deyirlər. Məsələn, Moğullara. Bugün, biz 21-ci əsrdə yaşayırıq. Bugün internetə indi girin, elə İranda baxanlar. Baxın, gedin, məsələn, Moğolistanın dilinə, milli marşına, Moğolistandan bir mahnıya qulaq asın.
dilin, Moğolun dilinin Türk diline dəxli yoxdur. Bizdən deyirlər onlar. Uyğurları mən demirəm, Moğolları deyirəm. Amma bunlar deyirlər ki, biz, məsələn, bizə deyirlər Moğol. Özləri, baxın, Haşimi Rəfsəncaniyə baxın siz Allah. Bir də mənə baxın. Siz deyin görək, bizim hankımız Moğola bənzəyirik. Onlar deyirlər ki, biz, bizi deyirlər Moğol nəvəsi. Bizim nə, nə qaşımızda, nə gözümüzdə, nə sifətimizdə, nə saçımızda, heç nə. Amma bir də əsil farslara baxın. İki tirə var əsil farsların içində. Bir qisməti hindustanlılardır, hindustandan gəlmədilər. Qara dəri, uzun burun, çiyinləri balaca. Gözəldir, mən demirəm çirkindir. Sadəcə, yəni, odur tipik görüntü. Bir dəsi də tacikdir ki, Moğulların dölündən çıxmadı. Amma bunlar bizdə nə deyirlər o, keçəl baxıb güzgadın qoy özgüyə. İki tirə var onların içində. Ya tacikdir, ya da Hindistandan gəlmə. Xumeyni formasında. Bunların özləri ucu deyirlər. Xumeyni hindizadə deyirlər. Dəxli yoxdur. Ya bu İranın düz o bəhtinin, Farsların düz ortasında anadan olan Xumeyni şəhərdəndir, Xumeynidəndir, Xumeyni şəhərindəndir. Odur ki, nifrət ki, bu yazır Farsların ərəblərə vardı, deyir, Qadisiyyə cənginin 1400 il bundan əvvəl bir dənə cəng olub, bir savaş olubdur, Farslar uduzublar, onu deyir, biz yaddan çıxartmamışıq. Düz deyir, əsas budur. Nəcaat pərəsti bunun üstündə. Sonra yazır, sual soruşur ki, doktor Sadıq Zibə Kəlamdan, bu fikirlərizə nümunələr də vardır. O deyir, cavab verir ki, bəli, vardır. Bunlar deyir, mənim beynimdə hazırlanan fikirlər deyil ki, mən çox nümunələr deyə bilərəm. Deyir, məsələn, biz hər vaxt biz həmsayələrimizi, qonşularımızı görürük, məsələn, Əmarətdə, Bəhreyndə, Qətərdə, Kuveytdə, ki, onlar da İranların əleyhinə mövzeyə girib tuturlar. Diqqət eləsiz, deyir ki, bizim Cümhur İslaminin də vakunuşu, yəni əksül əməli onların qabağında siyasi cəhətdən də çox olubdur və amma siyasi məsələdən daha çox nəcadı olubdur. Yəni, ırqçılıq mövqeyi tutublar. Məsələn, yazır ki, yəni, məsələn, Soxanqoy Vəzarəti Xaricəyimə Ba vəziri xariciyim, ya vəziri xariciyimə, ba əmmi namazı cümimə, rəis-i məclisimə və ya hər kəs yek cürü vakunu nişami deyən ki, bu yə təxqir əs soxənan anha bir umiyyəyəd. Fil məsəl mi qoyan, əslən, şomə həm adəm id. Tüy imarət əslən, ədədi həsti. Əgər İranıya kənarı xəlic fars fut bəkunən, şomara bad mi bərəd. Şomə həndir ki, çəmi qoyin. Midənin çəmi xan bəqoyin. Əksərən qofdə mi şəvəd ki, inha əz xodşan fikri nədarəndə. Ərabi ki, müxalif ma hərf zədənd, ərbabanışan İngiliz, Amerika və Fəransə bi inha xətmi dəhənd, inha ki, əz xodşan idari, iradəyi nədarəndə. İnha əslən qareyn istəndə. Bəbinik ki, in çət nigah təxvir amizi dər İran hakiməsində. Misal vurur. Deyir, məsələn, biz ərəblərdən olanlar, deyir, bizim xaricilər nazirimizin danışmanı, sözçüsü və ya nazir özü və ya namaz cümənin mollaları və ya mühüm adamlarımız ərəblərin qarşısında məsələn deyirlər, siz də adamsız axı. Əsən emarətdə bəyər ədəddirsiniz, yəni neçə nəfərsiz bəyər. Əgər İranlar o körfəzin qırağında yığışıb piləsələr sizi yel apalar. Siz nə deyirsiniz daha? Siz də nə deyirsiniz? Bilirsiniz, nə demək istəyirəm? Əgər deyir, əksərən deyir, biz deyirik ki, ərəblərin özlərindən bir fikirləri yoxdur. Ərəblərin deyir, rəhbərlərini biz deyirik ki, onlar İngiliz, Amerika, Fransa nə desə, onlar da onu deyirlər. Yəni, deyir, nə qədər biz təhqir eləyirik, yəni, bu adamları deyir, aşağılayırıq. Bu bir növ nəcaatpərəsti fikirdir. Misal vurur. Ayrı bir
məsələdir. Əlbəttə bir nəzərimi ilə sualdır. Əlbəttə də nəzərə çatır ki, bu fəqət hakimiyyətdə deyil, bəlkə millətdə də vardır. Millətin özünün içində də bu fikir vardır. Ziba Kəlam deyir ki, bəli, sən əlbəttə 100 dəfə düz deyirsiniz, 100 əlbəttə düz deyirsiniz. Millətdə belə fikirləşir və hətta bundan millətdəki fikirlər dövlətdən daha da pis, daha da ağır və səxifanədir. İki til bundan əvvəldir. Xəlici Fars kəlməsinin üstündə Xəlic Farsda olan 3 dənə cəzirənin adanın üstündə imaratçılar bir mövqe tutdular, bir mövqe tutdular. Bir də millət gəldi imaratın səfarətinin qabağında, Dobey imaratı, Əmirlikləri Birliyi, İmarat Müttədi Ərəbi. Onun deyir səfirliyinin qarşısında yığışdılar və deyir şuarları ki, verirdilər və o işləri ki, görürdülər. Siyasi müxalifət deyildi. Tamamən təhqir idi. Deyir, bir dənə kek düzəltmişdilər. Üstündə yazmışlar 35, üstünə 35 dənə şəm qoymuşdular. Və onu söndürürdülər və şuar verirdilər ki, İmarat 35 illiyin mübarək. O biri tərəfdə İran 2500 illik, yəni bizim 2500 il ömrümüz var. Siz indir 35 illə, biz deyirdik ki, sizin 35 yaşınız var, 35 yaş kimi yaşınıza görə danışın. Bizim 2500 il ömrümüz var, biz 2500 illik danışmalıyıq bu mənada. 2500-də, yenə deyirəm də, sözümün əvvəlində dediyim kimi, Farsların İrana gəlməsindən söhbət gedir burada. 2500 Farsların tarixidir. İranın tarixi dəyil 2500. Qısa bir ara mən istərdim Allah. Qısa aradan sonra bir-iki nöqtəyə də işarə eləyəcəm. Türklərin, Azərbaycanlıların oyanması haqqında danışır. Qanun əsasının 15-ci maddəsi haqqında danışır. Və Azərbaycanlılar ayrıla bilərlər deyir İrandan. Onun haqqında danışır, haqları verilməsə. Onu da, onlara da işarə eləyəcəm. Sonra biz telefonlarımızı açıq qoyacaq. Həm vətənlərimizdən eşidək, düzdür biz vaxtımızdan az qalır. Həm vətənlərimizdən eşidək ki, İranda sizin nəzərinizə bu nəcat pərəsti nə qədər dərindir, hiss eləyirsiniz. Və ya bu nəcat pərəstiyə, bu ırqıçılığa çarə var, yoxsa bu məsələnin çarəsi ayrılmaqdır. Suallarımız bundan ibarət olacaq. Bizimlə qalın. Qısa bir ara olacaq. 3 və ya 4 dəqiqəlik. Bizimlə qalın, lütfən.
3 dəqiqə dedik, biraz uzun sürdü. Yenə də Qaşqayların mahnılarından yaydıq bu gün. Çox təşəkkür edirəm yayım otağına. Sadiq Ziba Kələmi bu məqaləsi saytımızda var, həmvətənlərimiz də oxuya bilərlər. Farsi bölümündə xeyli yazma İraniyə Nəcat Pərəst Təslim adında çox gözəl, yaxşı bir, mühüm məsələlər olduğu üçün bir məqalə də oxunmalı, məqalə deyəndə müsahibə də oxunmalıdır. Sual verilir ki, qanun əsasında 15-ci maddədə deyir türklərə icazə verilir ki, öz dilində oxusunlar və s. Quranda da deyir ki, bir millət o bir millətə üstün deyil, təqvası Allaha çox olan, təqvası çox olan Allaha yaxındır və s. Bunların cavabında Sadiq Ziba Kələm deyir ki, mən deyir, farslarının, türklərin, ərəblərin heç birisinin arasında heç bir fərq görmürəm. Bəziləri ki, quya deyirlər, farslarda belə bir zat yaradırlar ki, misal deyirlər ki, quya türklərin ağlı biraz zəifdir, kond, yəni yavaş işləyir. Sadiq Ziba Kələm deyir ki, Ziba Kələm deyir, mən neçə ildir Danışqahda, universitetdə dərs deyirəm. Belə bir şey yoxdur, IQ testi olsa da bunu sübut edirlər. Belə bir şey yoxdur, insan millətlərin arasında fərq yoxdur. İnsanların arasında ağıllısı da var, yəni insanların arasında ağıllısı da var, ağılsız da, amma millətlərin arasında ağıllı millət, ağılsız millət deyə bir şey yoxdur. Və nəhayət, uzun olduğu üçün mən ayrı bir nöqtəyə gəlib çatıram. Orada ki, Azərbaycan məsələsini ortaya qoyur. Dördüncü, yəni səhifədən, 5 səhifədən ibarət olan bir müsahibət. Dördüncü səhifəsində, mən üzr istəyirəm, bu ora getmədən əvvəl bir məsələyə də toxunum ki, Cümhuri İslaminin teorisyenlərinin nə qədər nəcat pərəst olduqlarından danışır bir yerdə. O cümlədən Həddadı Adilin, Qulaməli Həddadı Adil, ki, Xameneyinin qohumudur bunlar, qız alıblar, veriblər. Həddadı Adilin qızı Xameneyinin oğlu ilə evlidir, səhv eləməmsə, belədir, bəli. Və Milli Məclisin keçmiş rəisi idi, Fərhəngistan-ı İranın sifarisinin rəisidir, özü loğətnamə yazıbdır. Orada yazır, yazır ki, Bəranki loğət ki, bir şəhz hezar saləsd. Yazıb, həman boğz o kineyiz ki, ma əleyhi ərabdarim, Bəranki loğət ki, bir şəhz hezar saləsd. Varid farsi şöde və ca oftadı və coz və zəban farsi şöde dər qolistan-ı bustan-ı şahnami divan hafiz və məsnəvi mənəvi həm həst çər abayət həsb şəbəd əslən in loğət koca nist in loğət coz yə safisi tarixim ast Fərhəngistan ağay həddad adil in loğət rə həsb mikonə və bəcayiş yək loğət namənus mi qızarət və heç kəsəm məsrəfəş nəmi konəd in kar fərhəngi nist in həman nefrət əz ərab əst Fərhəngistan-ı zəban farsi dər zaman şah dər zaman Rıza Şah təsis şod və həm dər zaman Rıza Şah və həm zaman Şah sabiq dəyiqən həmin karrami kərdən və bə bahane zəban parsi loğat ərəbi ra ki 1400 sal piş 1400 sal mi şod coz zəban parsi şodə bud həs mi kərdən və bəcay an əlfaz və islahati məndəravordi və kamilə namənus və zəban və fərhəng mərdum vəz mi kərdən Bə nəzər mən, in nişandəhəndəyi həman zəddiyyət və ərab həst. Cümhur İslaminin mühüm adamlarının nə qədər ziddi, ərəb və faşist və ya rasist olduğunu danışır və hətta bir yerdə Həddad Adilin də adını çəkir ki, Fərhəngistan-ı Farsinin rəisidir. Həm də Milli Məclisdə üzvüdür, həm də Milli Məclisin keçmiş rəisidir. İranı idarə edən Əgər 30 nəfər olsa, biri də Həddad Adildir. Və amma qayıdırıq bizə aid olan məsələyə, bölümə, orada ki, bu tarixi baxımdan Azərbaycanlıların əleyhinə nələr yaradıblar və s. bunlardan danışır. Sual budur. Mən hamısını oxumağa doğrudan da vaxt çatmayacaq. Amma mən bir parçasını oxuyuram. Benəzər şuma, yəni sizin nəzərzə başqalarını görməmək, ki, İranda fəqət fars var, ayrıları yoxdur o mənada. Başqalarını görməmək. Və onları həsv eləmək nə qədər müvəffəq olubdur. Və aya bu təbizamiz və ya ayrı seçki
rəftarların, işlərin bugünkü toplumumuza nə qədər ziyan olubdur. Bu ki, bu son 80 ilin içində farsları saxlayıb, o birilərini həsf eləmək istəyiblər. Türkü, ərəbi, bəlucu meydandan çıxartmaq istəyiblər, hamını farslaşdırmağa çalışıblar. Sual onun üstündədir. Yazır ki, nə qədər təsiri var idi, sual budur. Yazır ki, çox da müvəffəq deyildi bu siyasət. Cavab budur, bu siyasət çox da müvəffəq olmayıbdır. Başqalarını görməmək və ya onları məhv eləmək və ya onları qeyb saymaqla məsələ qabağa getməz. Bəlkə əksinə, bu yaranı bir az da çoxaldar, məsələni bir az da böyüdər və əgər siz 20 il qabaq, yəni 1370-ci ildə ki, mən dərsimi qutarıb məmləkətə qayıtdım və Danışkədə hüquqda, hüquq fakültəsində, İlum Siyasi və Hüquq fakültəsində, Tehran Üniversitəsində işə başladım. O zaman mənlə müsahibə eləsəydiniz və desəydiniz ki, ağay Ziba Kəlam, bir dənə ustad olaraq ki, təhəvvülatı siyasi və siyasi təhəvvülatı və dəyişikliklərin haqqında, toplumun haqqında fikir sahibisiz, İranda fikir sahibsiz. Ayə deyə bilərsiniz ki, nasionalizm və qovmiyyətgərayı, yəni milliyyətçilik qeyri-farsların tərəfindən və ya sadə dildə desək, türk-fars məsələsi toplumumuz üçün bir problem deyə yox. Deyir, mən o zaman bütün vücudumla deyə bilərdim, yox. 1370-də, yəni 29 il, 20 il bundan qabaq. O zaman bütün deyərdim, yox. Amma belə, və deyərdim, belə bir şey də yoxdur. Amma indi bu sualı məndən soruşsaz, bəlkə də bu suala mən o cavabı verə bilmərəm. Əgər bugün məndən deyə soruşsaz ki, nə qədər ehtimal verirsiniz ki, gələcəkdə bir gün Təbriz və Azərbaycan məsələsi bir siyasi məsələyə çevriləcək, mən o zaman çox rahatcasına indi deyərəm ki, bunun çox böyük ehtimalı var ki, bizim gələcəkdə bir Azərbaycan adında məsələmiz olsun. Ziba Kəlama biz xatırladaq ki, məsələz vardı. Gələcəyə saxlamayın bunu. Bu, əlbəttə, bu mənim tərəfimdə idi. Sonra sual sorur ki, nə məsələsi? Nə məsələdən danışırsınız? Cavab deyir ki, mən əgər deyir, ayağımda bir qum olmasaydı, rigi bir kəfinə daşıdım, yəni bir problemim, yəni bir şey gizlətməsəydim, və ya əgər Siyanın ya MI6-nın, İngilistanın MI6-sının məmuru olsaydım və istəsəydim ki, İranın bütövlüyünü dağıdam, İranı parçalayam və əgər 1370-ci ildə mənə desəydi ki, nədən milli məsələdən istifadə eləmirsən, o zaman deyərdim ki, faydası yoxdur. 1370-ci ildə, 20 il bundan əvvəl deyərdim, faydası yoxdur. Amma əl-an, indi də bu sözü, indi onu demək olar, ya yox, mən bunun yerinə qoy biraz müşkülatdan, məsələlərdən, təhdidlərdən, siyasi və ictimai təhdidlərdən biraz danışım. Açaq bu məsələni. Və bunun üstündə mən araşdırıram, çalışıram. 70-ci illərdə, 1370-dən danışır, yəni 20 il bundan əvvəl, nə vaxt deyir Azərilər Babək qalasına gedirdilər, mərasim tuturdular? Mən bugün, o zaman, mən bugün deyir, universitetdə, Tehran Üniversitəsində bir çox posterlər görürəm. Şeir gecələri, türkü dilində. Aşıqların musiqisinə dəvət. Amma 70-ci illərdə belə bir şeylər yox idi. Türk cavanlarının, Azərbaycan türklərinin cavanlarının içində olan bu kənişlər, bu dartışmalar və hüviyyət xahanı, özünə qayıtma hərəkətləri nişan verir ki, ma ba məsəli binami Azərbaycan müvacih həstim, burada deyir. İndi deyir, nişan verir ki, bizim Azərbaycan adı ilə bir məsələ ilə deyir, biz üzbəyüzük. Sual soruşur, çəbayət kərd. Həmən nə eləmək lazımdır? Sual budur.
Ayə o cür ki, siz deyirsiniz, qeyri-azərilərin çoxu və ya əksəriyyəti nəcadgəradılar, yəni örgütçü olmasalar da, amma məsələni inkar eləməklə məsələnin üstünü örtürlər. Buna nə çarə qılmaq? Cavab deyir ki, mən ərz elədim ki, məsələni inkar eləməklə, özümüzə gətirməməklə, danışmamaqla məsələ həll olmayacaq və aradan getməyəcək. Mənim fikrimcə, əvvəl gərək biz qəbul edək ki, bizim bir məsələmiz var. Sonra fikr eləyirəm, sərih və aşikar bu məsələnin haqqında fikirləşək, danışaq, çarə tapaq, tapmağa çalışaq və məsələni əmniyyəti və qeyri-qabili tərh danışmağa imkansız deyə bir məsələ eləməyək, onun haqqında söhbət başlayaq, inkar eləməyək yenə ki, müşkülümüz var. Əlbəttə deyir, mənim bəzi həmkarlarım mənlə müxalifdirlər. Onlar deyirlər, bu məsələ, qovmi məsələləri açıq danışmayaq gərək, danışdıqca məsələ böyüyəcək və düşmanın dəyirmanına su töküləcək. Məsələnin əslisi açıq və pərdəsiz onu gərək danışılmasın həmkarlarımın nəzəri ilə. Bəzi ustadlar, mühüm ustadlar, o cümlədən Abbas Musəllanəcad, yəni Musəllinəcad, Musəllanəcad, Həmid Əhmədi, ki, İran tarixində bu Həmid Əhmədinin kitabını da biz oxumuşuq, Kanadada utanmaya oxulub, gedəndən sonra kitabını da yazıbdır. İran tarixində ən mühüm faşistlərdən biri də Həmid Əhmədidir. Yəni, Tehranda dərs oxuyanlar bilirlər. Abbas Musəllanəcad, yəni Musəllinəcad, Həmid Əhmədi, İbrahim Muttəqi ya Mutqi, Mətqi, M-T-2-nöqtəli, Q ya G, Q yazırlar, Q oxuyurlar, odur. Doktor Əhməd Nəqib, Nəqibzadə, bəxsus Həmid Əhmədi və bir çoxları ki, bu nəzərdədirlər ki, əslən qovmi məsələ haqqında gərək danışılmayan. Mən fikirəm ki, bu məsulların çoxu da, məmləkəti məsulların çoxu da bu fikirdədir. Ki, danışmamaq lazımdır, deyirlər. Sual soruşur ki, bəs sizin nəzəriniz belə fikir eləmirsiniz də? Bu deyir, cavab verir ki, yox. Mən nə zahirdə, nə batində belə fikirləşmirəm. Məsələ, dedim kimi, hər gün çoxalır, böyüyür. Cavab, indi üzr istəyirəm, əsl məsələ. Rahi həl çist, həll yolu nədir? Görək, sadəqi, ziba kəlamın həll yolu nədir? Yazı deyir ki, baxın, həll yolu birinci budur ki, əgər bir əqəliyyət, azınlıq, istəməsə bir əksəriyyətlə dolana və istəyə ki, özü müstəqil ola, aya görək bu haqqa sahibdir ya yox. Mən mötəqidəm ki, heç quruhu zorla saxlamaq olmaz. Gərək saxlanmayalar. Çünki axırda ayrılacaqlar. Əgər vaqiyən, həqiqətən də bir referandomla, azad referandomla, Azərbaycanlıların yarıda biri, bir də çox, yarıda və bir əlavə bir, əksəriyyət yəni. İstəməyələr İranın içində qalalar, onları zorla İranda saxlamaq olmaz. Əsən istiqlal hər bir bəşərin, hər bir qovmun haqqıdır. İstiqlal haqqı hər bəşəri və haqqı hər qovmiz. Amma mötəqidən, ehtiqadım var, inanıram ki, istiqlal ya ayrılıq olmalı deyil. Əksəriyyəti, qəribi ittifa, Azərlərin əksəriyyəti bunun dediyinə görə istiqlalı istəmirlər. Ayızlı bir kəlamə deyərdik ki, biraz təbriz dərdə bildə qal, ağılın başıma gələr. Amma ehtiqadımız vardı ki, və istəmirlər və əsasən istiqlal dərdi həll eləmir. Onların onun dediyinə görə. Rahi həll demokrasiya vaqeydir, vaqey demokrasiya.
Həqiqi demokrasi İranda deyir, hakim olursa, bu məsələlər bütövlükdə həll olacaq. Əgər Azərbaycanlı bilsə ki, iqtisadi, fərhəngi və ictimai nəzərdən o biri qovmularla birdir və onun əleyhinə ayrı seçkilik hissi eləməyəcək və həqiqi demokrasiyada bir türk öz haqqına çatacaq. Məsələn, Azərilər, Azərbaycanlılar öz ana dillərində dərs oxuyacaqlar, öz gəlirlərinin bir hissəsini Azərbaycanda xərcləyəcəklər, maliyyətlərinin, vergilərinin. Şurayı məhəlli şura quracaqlar, öz ixtisası təsmimlərini, qərarlarını Azərbaycanda həmin məclis qərar verəcək. Belə bir şəraitdə heç bir Azərbaycanlı istiqlaldan danışmayacaq. Və mümkündür ki, siz məndən soruşarsınız ki, mütməyinlə bu iş olacaq. Mən də deyirəm ki, mütməyinlə ki, bu demokrasi bu məsələnin hamısını həll eləyəcək və s. Sualın cavabı budur ki, o biri camiələrdə bu məsələ, qomiyyətlərin məsələləri bu cür həll olubdur. Belə bir müşküllərimiz olmayıbdır. O cümlədən nişan da, misal da vurur. Suisdə, Belcikdə, Hind, Kanada, İngilistan və bir çox məmləkətlər ki, orada əqəliyyətlər, yəni azınlıqlar var, qovmi azınlıqlar var və onlar heç də məmləkətdən ayrılmaq istəmirlər. Yəni, sözün xülasəsi budur. Sadiq Ziba kəlamın əlbəttə uzundur. Mən təklif elərdim, yəni təşviq elərəm həm vətənlərimizi. Oxusunlar bu müsahibəni. 5 səhifəlik bir müsahibədir. Çoxlu həqiqətlər var bu məsələnin içində. Sadiq Ziba kəlam bəlkə də birinci farsdır ki, ağlı başına gəlibdir. Ki, əgər Azərbaycanlıların haqqı verilməsə, o cür ki, istəyirlər Azərbaycanlılar, Azərbaycanlılar ayrılacaqlar. Sadiq Ziba kəlam birinci adamdır ki, açıq aydın Azərbaycanlıların bir müşkül olduğunu qəbul edib və danışır onun haqqında. Sadiq Ziba kəlamı bu məsələyə vadar eləyən Azərbaycanlıların öz işləridir. Demək ki, bizim hərəkətlərimiz, etirazlarımız, Şəbişehir qoymalarımız, musiqi qoymalarımız, Babək qalasına hərəkət, Urmiya gölünə təzahürat, orada təzahürat, futbol meydanında türk dilində dərs istəmək, dərs oxumaq istəmək. Bunların hamısı məcbur eləyir düşmənlərimiz yavaş-yavaş özünə gəlsinlər. Sadiq Ziba kəlam deyir ki, 20 il bundan əvvəl məndən soruşsaydınız Azərbaycan adında bir müşkülümüz var, deyərdim yoxdur. Amma indi deyirəm var, çünki bunlar gözə görünür. Demək, rejimin məmurlarının, rejimin adamlarının, mənsublarının, saytlarının, Azərbaycanlıların hərəkətə keçməsindən, narahatçılıqlarından biri də budur ki, məcbur eləyir rejimin öz içində iktirəlik yaratmağa. Onun üçün də təbrik deməliyik ki, Sadiq Ziba kəlam kimi faşist bir adamın adam kimi gəlib Azərbaycan məsələsini danışmağına məcbur eləyən Azərbaycanlıların öz fəaliyyətləri olubdur. Bizim üçün 10 dəqiqə vaxtımız qalır telefon qəbul edək. Telefonlarımızı dərhal yazırıq pəncəriyə. Və əgər lazım olsa bir 10 dəqiqədə yubadarıq, eybi yoxdur. 20 dəqiqə telefon qəbul edərik. Çox qısa mən istəyirəm həm vətənlərimizdən sual soruşam. Çox qısa. Əgər mümkün olsa, bəli, çox qısa sual budur. Siz, üzr istəyirəm, sizin nəzərinizə İranda Nəcat, farsların ırqçıl olmaları nə qədər dərindir və onun həll yolu nədir? Çox sadə 30 saniyədə deyə bilərsiniz. Örgütçülük ya yoxdur, ya vardır, ya çox dərindir, ya çox dayazdır. Həll yolda ya demokrasidir, ya ayrılmaqdır, ya heç nədir. Çoxsa 30 saniyədə mən istəyirəm mümkün qədər çoxlu telefonlarımızı qəbul edək. Deyin görək, həll yolu nədir? Örgütçülük var, nə qədər dərindir, həll yolu nədir? Buyurun sizdən eşitək. Sadiq Ziba kəlam deyir ki, demokrasi həll eləyəcək. Sizin nəzərinizdə nədir? Elsəs Urmiyədən buyursun lütfən. Biz tez-tez telefonlarımızı alaq. Elsa Surmiyədən kəsildi. O biri telefonlarımızı da lütfən yayım otağı, lütfən. O 20 dəqiqəmiz var, sürətlə telefonlarımızı qəbul edək. Çox yubatmayaq. Bəli. Elə nümrə yazsaz, mən tez-tez qəbul edəcəm. Ayaz, bəli. Güneydən buyurun lütfən. Bəli. Kəsildi yenə də telefonumuz.
Başqa xəttimizə. Deyəsən, bu günləri Şami Qəriban olacaq. Telefonlarımız tez-tez kəsilir. Bəli. Ərbildən buyurun lütfən. Bəli. Ərbildən buyurun lütfən. Günaydın Əhməd bəy. Çox sağ olun. Günaydın sizə. Hər vaxtınız xeyir. Öz əvvərimdən tamam göğüşçülərə bu pəncərədən millətimizə, qəhrəmanımıza günaydın deyəm. Hər vaxt xeyir olsun. Əhməd bəy, yaxşı məsələyə əl qoyursunuz. İcazə buyursunuz. Mən bir 5 dəqiqə çox qısa ilə sizə getim məqul olursa. Xahiş edirəm 5 dəqiqə eləməyin bu günlər. Çün vaxtımız azdır. Mümkün qədər 2 dəqiqə eləyin. Mənim gözlərim üstə. Çox sağ olun. Xahiş edirəm. Çox sağ olun. Bu hökumət ki, bu gün iş üstündədir. Hala bu tərəf gəlib bu məqaləni bir dənə xəbərnigar ilə konuşurdu bu sözləri. Deyiblər hamısı yalandır millətimiz. Bunlar da bir gün əzdən sizlə bizə bir tikə verirlər. Bu tikənə bizim başımızı alladılar. Əgər bir məmləkətdə qovumlar, millətlər öz istəkliklərinə, azadlıqlarına, istiqlamlarına yetişməsələr, heç vaxt tərəqqimiz yoxdur. Heç vaxt qabağa getməyəcəyik. Nə fərhəncədə, nə iqtisadda, nə vəzi, heç iqtisadda. Biz bu günlərimə fəqət bir dənə kitabxanamızı, mədəsəni istəmiyik. Bir gün gölümüzü istəmiyik ola. Bir gün biz hər zadımızı istəyik, varlığımızı istəyik, ayıqda durmağımızı istəyik. Əgər biz 35 milyon, 40 milyon, 50 milyon bu nə İranda, nə o üstlər Azərbaycanda varlığımız var, insanımız var, yaşayışımız var. Necə bəs bizə bir günləmə gəlibdir Sadıq Bər öz diliyilə deyə ki, gəlib deyir, o öz faşistləri, faşistləri andır ki, ay Xameneyi, ay Əhməd dövləti, hükuməti, bilin, bunlara bir şey verin ki, əl səhsində yatsınlar. Bəli, yoxsa ayrılacaqlar. Biz yatmayacaq bir tikə çöyəyindən. Düzdür. Biz onu istəmirik, sən ki, illə fikirsən, gecələr yatmışsan, dərmanda özü işlərsən. Biz hər zadımız istəyirik. Yüzə yüz haqqımız istəyirik. Yüzə bir haqq istəmirik, Əhməd bəy. Əgər Əhməd bəy imkan olsa, o məqaləni farsız oxusaydın, çünki biz baxışığımız bu məsələyə sənin tərzim önün oldu. Bunu çox üzrxah eləyəm. İmkan olsa, vəxtin olsa, o bir farsız oxusun, hamı o baxışına, öz dediyinlə, öz baxışı ilə baxsın. Bəli. Bizim bu Ərbildə, tamam otaq dofiyanlar, hamısının sizə salamı vardır. Salam deyirsiniz. Sənə də qulluğa başlayıq. Çox təşəkkür edirəm. Saytımızda da vardı, oxuya da bilərsiniz, amma mən yenə də çalışaram. Bəli, Urmiyadan Elsəs, üzr istəyirəm. Hansıdır? Tehrandan, bağışlayın. Hüseyin bəy, buyurun lütfən. Tehrandan. Salam, sürətli, buyurun lütfən. Yaşasın, yaşasın Azərbaycan. Sağ olun sizi. Xahiş edirəm. Təzəsi bu ay Sadıq Ziba Çələm, mən istəyirəm danışam. Bəli. Mən bilmirəm, bu məqalələri görəndə nə cür deyim, o Əbəlfəzin andın inanın. Xorusun quyruğunu. Bəli. Xahiş edirəm. Bəli. Bu ay Sadıq Ziba Çələm ordusuna ki, burada islah tələblərdəndir. Bəli. Bunların əlindən tamamən qüdrət çıxıb. Bəli. İndi feyli halda. Bəli. Bu cür məqalələr yazmaq ilə istəyirlər başlayıb. İntixabatı özlərini bir cürəmə amadə eləyərlər. Özlərini təkərlər qabağa, türklər əgənə təkərlər qabağa alladalar. Bəli. Vay, siz Sadıq Ziba Çələm əgər düz deyil. Hakimiyyətdə olanda niyə bir iş görmədi? Düzdür. Bəli. Bəli. Yox, bir dənə itfaqan neçə vaxt bundan qabaq danışqa Şəhət Bahunər Şirmanda Cinab-ı Ayı Məhəndis Səlimiyyə Nəminlə bir dənə münazirə edib. Dəzalıtı var İzaşa. Bəli. Bəli. Bu, burada kamilən pəhləvədən yəli himayət edir. Bir şəxsi ki, pəhləvədən himayət edir şədid halətdə, bu məyə eləyə bilər ki, elə o bizi millətdən haqqı hüquqına bu qolmaq müdafiə eləyə. İkiminci mövzu ki, siz buyurduz bu fasidə yox. Bu ay Sadıq Ziba Çələm mən dəqiqən tanıram. İttifaqən Zəncanlıdır da, İttifaqən Türkdür də özü də. Bunda mən atıb bəran ki, bunlar bizləri alladalar fasidlər. Məmulən bir tədə türkləri vardır. Bunları ötürülə qabağa, onların dillərindən üçün axı bilirlər, elə tərpəşməyiblər İran içində ki, biz gələq olan sözlərin inanaq. Gətirilə bir tədə türklər var, Sadıq Ziba Kərəm kimi adam xaindilər, xotfuruqdədirlər. Bunları salırlar vəsətə, bizim ürəyimizin sözünü, onların dillərindən bizə deyirlər ki, özlərinə bu millətin içində, İranın millətinin içində cayqa düzəldilər. Ki, xoşbəxtanə bizim millətimiz, məxsusən Azərbaycan milləti ağqaqdır bu şeylərə. Allanmazlar. Hala indi bu məqalələrlə istəyirlər nəxşə çəkələr intixabata, intixabatı məclisə, istəyirlər intixabatı riyasət, cümhuriyyə bir teydət, bərnamələr, tökələr, məsalı qomuni məsələ eləyələr, məmləkət çəkələr, bəlbəşurluğa və dünən əkimin ya yox idi, islah tələbdir də. Dünən islah tələb ayı, Rəfsəncani və ayı xatəminin və qolu mərif deyərlər, o
qoltuğun altında böyüyənlərdəndirlər də bunlar. Mən əcr oldu. Dünənə kimi bunlar tarixi farisi, tarixi kuruş, tarixi nemidanəm, 2018 tarixi yalandı. Bunların və qolu məhdiyyələr daşını vururlar sinələrinə, bir qədəmdə daliyyə təkinibirlər. Amma indi ki, utuzublar, hər nəmindən əldən veriblər, nə əcr oldu bizim haqqı hüququmuz bunların yaddağına düşdü, bax. Doğrudur, doğrudur. Çarəni nədə görürsünüz? Bəli. Çarəni nədə görürsünüz? Bizim çarəmiz budur ki, bilirsiniz, indi bizim cəmiyyədə bu cür məsələ məsrəh olur. Məsrəh olmağı yaxşıdır. Bəli. Bu ki, məsrəh olur. Nişandəhəndəyi budur ki, vəznənin ağırı düşüb bizim tərəfə. Bəli. Yəni, nişandəhəndəyi budur ki, bizim sözümüzün borcu çoxalır. Biz feyliki halda intixabat ilə, ərz olsun xidməti ilə, mədəni hərəkətlər ilə, ərz olsun xidməti ilə, bir teydat qruplardan himayət eləməməzliq ilə, məxsusən Təbzin qruplarından. Bunlardan himayət eləməməzliq ilə və çox sadə yollarla eləyə bilərik öz haqqımıza çataq. Becan ki, bura bizdən miniş alalar, biz gələk bulardan iş alaq. Aydındır. Bu bir vaqiyyətdir. Çox təşəkkür edirəm. İkimizin olduq ki, xarş edirəm. İstədim ərz edəyəm. Xidmətinizə də rabitə var bunlar. Bir dənə mozu üçün vardır, hələ mən istəyən bir miqdə intiqat deyəm Cünas TV-dən. Bəli, buyurun. İcazə buyursaq. Buyurun, buyurun. Bu dəşə faslar nə hamısı? Şovanist faslar. Onları nəcat pərəstdirlər. Bəli. Bunların arzularıdır İran tədzi yola. Bəli. İlləsi də budur. Bu şəraitdə bunlar getsə, bunlara bizim məmləkətdə heç zat yoxdur. Və bunlar bu 80 ilin ərzində tamamı təlaşlarını, səylərini buna qoyublar ki, bizim öz əlimiz ilə İranı dağıldılar. Yəni, bizim haqqı hüququmu verməməzliq ilə, bizi təhqir eləmək ilə, bizə duç demək ilə, bizi qovdan, bizi qol məhdiyyələ IQ-sü aşağı hesablamaq ilə, bu təmalı bizlərdə yaraldılar ki, biz gələk duraqdıq, biz istəyik tədzi olaq. Bu bizim xastımızda, bu fars və şovanistin xastıdır. Tüm zarqa istiması İranın millətinin içində yoxdur, əqəlliyyətdədir. Və əgər də qudrətə çatıbdır, İngiliz ilə, Amerika ilə, İsrail ilə, Rusiyyən qudrəti ilə yəb oturub orada. Bu, heç vaxt eləyə bilməz hükumət eləyə İranda. Və bu xatırı bu da ki, davam gətirə, bu gəlib özü bəhsi tədziyəni salır. Sizə gəl diqqət edəsəz, hətta qəl mənim yadıma gələm, o 30-40-inin ərzində. Xob, əvvəlin var ya ki, bəhsi Pantürk məsrəhi oldu. Bunlar məsələ elədilər, yəni Faslan şovanistlər məsələ elədilər. Əvvəlin barə ki, məsələ tədziyə məsələ oldu inqilabdan sonra, elə Fasların o şovanistlər məsələ elədilər. Bu cür məsələ yox idi. Bunları məsələ elirlər, bunları salırlar bizim içimizə və biz duruq də əsələ bir teydat, bəli, bizim haqqımızda çox zülm olubdur, bizim haqqımız yiyilibdir, bizim ana dilimiz əlimizdən alınıbdır, tariximiz əlimizdən alınıbdır, bizi naqa saxlayıblar, bizi iqtisadiyyatda dalı saxlayıblar, siyasiyyatda dalıya saxlayıblar. Bunlar bizim haqqı hüququmuzdur bu məmləkətin içində. Və aynı şey, bunları bizə verməyiblər. Bizdə xod-bu-xod bir teydadımızda bu təmal yaranır ki, bunlar da bizə verməyəcək, biz gələk ayrılaq. Yox, mənim bavərim bunadır ki, biz eləyə bilərək, əgər nüvumuzu mütəməşiz eləyək, nə tədziyəyə. Bu səmtə ki, bu şovanistləri İrandan aradan aparaq, məmləkətin hamısı bizimdir. Aydındır. Siz bunu hamısınız. Ona görə, mən intiqadım buna gəldir ki, bir miqdər məsələn, Cünas TV ya OBS əzizlər ki, vardırlar. Bunlar, əsb axırım görəm ki, bir miqdər o dərrasda siyasəti fası şovanist elə hərəkət edirlər. Niyə? Onlar bizi təhqir edirlər. Biz də gəlirik, təmali yaraldırıq tədziyəyə. Əsb onların siyasətini aparıq qabağa. Biz yox, onları ilə mübarizə edirik. Oldu. Əgər onlar həss olsalar İranda, onda biz haqqı hüququmuza tamamən satarıq. Məmnun. Çox sağ olun. Çox təşəkkür edirəm. Sağ olun. Arp Ayaz, Çaypara'dan, bəli. Urmiyədən olan Təbrizanla telefonumuz bağışlasın, kəsildi. Ayaz, buyurun lütfən. Hər vaxtınız xeyir. Hər vaxt xeyir. Əhməd müəllim. Xoş gördük sizə. Bütün Azərbaycan xalqına hər vaxtınız xeyir deyirəm. Mən bu qardaşımdan çox bir sözdə olmadığımı istəyirəm deyəm. Bəli. Çün əgər hesablasaq, biz Günəz TV-yə gələ intiqadımız olmaya təşəkkür eləyək. Buna da görə mənim dəlilim vardır. Buna görə ki, bir millətin, əslən, Bağay Ziba Kənarın siz buyurduqlarınızda diqqət eləsəyədiniz, bu gənə özü bir dənə nəcat pərəstanə yollar qoyub qabağımıza. Bu,
Hey, istəyirdim Nəcəb pərəstliyini sabit eləməyə. Özü gələrdi, saatində referandum qoyardı. Deyən Azərbaycan xalqı, siz hansı yolları qoyursunuz qabağınıza? Nəinki o gənə bizə yol intiqab eləyərdi. Bu özü gənə oldu Nəcəb pərəstliyini. Bəs burada gənə həq verilmir. O özü bizə yol qoyuşu. Bu neçə dənə yolla Azərbaycan xalqı istiqlalət istəmir. Ayı Ziba Şənər, ya karsan, ya körsən, ya da eşitmirsən. Ya da məsələn bizim dilimizi başa düşmüsən. Günaz TV-yə gündə minlərcə, yüzlərcə adam zəhv verir. Hər bir nəfərdə 10 nəfərin öz ailəsində nümayəndəsidir. Deyir, ağa, mən istiqlaliyyət istəyirəm. Bu ağa gənə öz məqaləsində deyir ki, yox, Azərbaycan xalqı istiqlaliyyət istəmir. Mənim qardaşım, sən ki deyirsən, təcziyən onlar istəyirlər, onlar istəmirlər. Sən təlsə bilirsən, bir milləti istəsən, başı daşlı eləyəsən, onu gələk həmişə təhqir eləyəsən. Bax, o ağa ki, özün gələn islah tələbdir, filmlərini mən görmüşəm. Varımdır da, nəyəti imkanatımız yoxdur, yollayamırıq. Şəbnişi, nihayə xatəmi, rəis-i dövlət islahat ki, özü deyidir, dünya millətləri ilə danışacaq. Əvvəlin çox iki deyirlər, tərifizlə biz türkçülər məskərəyik. Bəli, bəli, yaymışıq onu, bizdə vardı. Ayrıca Şənər, onda sən harada edin? O sizin rəisinizdir. Mənim qardaşım, bizləri təhqir elədilər, bir dənə heyvan adı üstümüzə qoydular. Dedilər, siz heç zatsız, əlinizdən heç zat gəlmir. Gəlin, gedin, sunuqda süb saat 5-də işləyin, gecə saat 9-a kimin. Gecə saat 10-a kimi işləyin. Doğruyu bərdədarı ki, Peyğəmbər zaman işlənirdi. Bunlar həyə müsəlmandırlar, həyə İslam əqidələri vardı. Bunu bilməlidir ki, Peyğəmbər özü deyibdir, hamı qom qardaşdır, heç qomun bir-birinə fərqi yoxdur. Nəzir olubdur, ələm mən ki, bu məmləkətdə 35 milyon nəfərim, əksəriyyət mənləndir. Həyə ayı, obalın deməli ilə, obalı bəy deməli ilə, 80 il bundan əvvələ gəlsək, farsdır bu məmləkətdə 200 min nəfər də yox idi. Nəzir olub, indi alın, bu kültür farsına adına yazılıbdır, mən heç hesablanmışam. Bəs biz təzliyə tələb dəyərik. Biz indi haqqımızı istəyirik, biz istəyirlər alladalar. Biz istəyirlər ayrı yollarla, ayrı məqalələrini bizi kəsələr. Mən deyə bilərəm ki, bizim Günaz TV-yə intiqadımız yoxdur heç. Bizi ayıdan, bizi oyadan da Günaz TV-dir. Bunlar da biz haqqımızı alacaq. Hər vaxtınız xeyir, məndən bu qədər. Çox təşəkkür edirəm. Tehrandan Hüseyin bəy, bəli, buyurun lütfən. Həsən bəy, bağışlayın. Tehrandan Həsən bəy. Səlam, Əhməd bəy, səlam. Xoş gördük sizi. Biz bunlardan demokrasi istəmirik. Bu kişi hər nə deyir, iştibatdır. Biz əsən demokrasi ilə işimiz var. Bizim istiqlaliyyət ilə işimiz var. Demokrasilər də dəsində dələrin başına, o birisi də. Biz baba, bizim torpağımızı versinlər, biz çıxaq gedək. Önlük, özlük, qallıq, özümüzə mərbuddur. İstəmirik bunların antinemel siyasətlərinin girifdarı olaq. Biz istəmirik baba, bu radikalizma bəli deyə, istəmirik. Axı, bədən, ta nə vaxt edəm bu radikal dinə biz axı bəli deyəcək. Namaz da zorundan olar, oruç da zorundan olar. Din zorundan deyək ki, axı, din baba, hər kəs qəbul elə özü bilər. İsa bədini xod, Musa bədini xod, istəmirik. Biz bunlar hər, əsən demokrasını getsinlər, ya belə həqiqətin getsinlər, istəmirik. İstiqlaliyyət istəyirik. Və biz demokrasiya ehtiyacımız yoxdur ki. Bir-ikinci də bunun sistemində demokrasi düz gəlməz. Ya gərək dini siyasətdən ayrı eləyə bilməz. Yox, gətirə dinlə, siyasətini kiçin bir yerə qoyar, demokrasi vücuda gəlməz. Ya bu bizi bir səvat hesab eləyir, ya o ağa danışqahı özü bir səvatdır. Axı, bax, o dinlə, əsən dinlə demokrasi düz gəlməz ki, gərək ya dini o da qoyan deyil. Çünki ya elə bu dinin adı ilə onlar əvvəldən dilənib dolanıblar. İstəyə dinlən əlsəkə, o dilənçilik əlindən gedəcəkdir. İstiqlaliyyət istəyirik. Biz bunlardan nə domoçuq istəyirik, nə birzad istəyirik. Bizim torpağımızı versinlər, bizim öz dilimizdə mədrəsəmizi versinlər. Özümüzdən müəllim də özümüzün varımızdır. Şəhşətdə bunlardan istəmirik. Xudafız, axşam xeyir olsun. Hər vaxtınız xeyir olsun, sağ olun. Biz də telefon qəbul edəmək, 3 dənə xəttə vardı, ondan sonra da qutaracaq. Tehrandan buyurun, sonra Almandan, sonra Stokholmdan alacaq. Tehrandan buyurun, bəli. Bilirəm, çox hard bir məsələ. Buyurun, lütfən. Əhməd bəy, mən həm səsim gəlir. Səsiz gəlir, bəli, buyurun. Bəli, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Günaz televizyonunun bütün zəhmət çəkənlərinə, işləyənlərinə, başda zat, cənabizə və Cavad bəyə çox ərz-i ədəb və başqabaqlarında baş əyirəm. Çox zəhmət çəkibsiniz. Vaqən sizin zəhmətiniz tüm 30 milyon Azərbaycanın millətinin ki, zəhmət çəkiblə təlaş ediblər, müqabilində bərabər olaq qoymaq olar. Ərz-i Elimamın xidmətinə bu mövzu ki, buyururlar, bu Ali Sadıq
Ziba Kəlam, mən bu adamı tanıyıram. Bu bir satılmış irqçı bir adamdır. Bu sözlərə millət Azərbaycan gərək uymayan və inşallah da millətimiz ayrılıb uymayacaq. Məndən qabaq sən yediyən qardaşımız gözəl mətləbi dedilər, yetirdilər. O, bizim dilimizdə bir məsələmiz var, deyərik güc bəzərəkdən yazıxardır, yoxsa bəzərəyin yağı yoxdur ki. Sən belə bir məqaləni, qardaşım, sən düz adamsan, niyə iki ay bundan qabaq yazmırdın? Yox, niyə bu, demir ki, xatəmi zamanı bu onların teorisiyanı idi. Niyə o zaman demirdin? O zaman Bağdat qalasına gedirdi hamı. Niyə yazmırdı o zaman? Bəli, bəli. İki ay bundan qabaq, xatəmi zamanı yox, iki ay bundan qabaq yazırdın. Bəli. Sən qurt dərəsində cavanların yumruğun gördüyün, dilimizin, bizim özümüzün genel bir məzə, üz istəyirəm, bütün eşdən nədən üz istəyirəm, deyərlər nə mənə, nə mənəni görübdir. Odur ki, bu bəcərinə sən bizə belə haq vermək bilərdin, sən belə bizə haq vermək təsminə durardın, sən belə bir şey götürüb belə bir məqalə yazardın, sən illər boyu bu 80 ildə, 80 neçə ildə, bu 80 neçə ildə Azərbaycanın millətin geri qalmış bir, ölü bir millət sahibsən. İndi ki, bu Azərbaycanın gənclərinin bazılarına, qüdrətlərinə baxıbsan, görübsən bu potansiyel burada yatıbsın, öz və gəlibsən, uzun başıva gəlibsin. Belə bir şey yoxdur. Bir də bu təcviyyəsidirlər, təcviyyə istəyirlər, istəyirlər İranı təcviyyə eləyirlər, mən bundan müxalifəm. İstəmirik İranı təcviyyə eləyək, ya dərbaqa təcviyyə istəmirik. Biz istəyirik, bölək, haqqımızı bölək. Nə İranı? Buri pədəri İran, İran kimdir? İran harada qalıbdır? İran bir rasizm, bir şomonizm, bir əqəbmanda dini məsləbi ilə, məktəbi ilə, mərdimi talıla, talə ilə, filanla idarə olunur. Kulli umurat-ı məmləkət nəfərin əlindəki talə ilə, filanla oğurluq eləyə gedir, məsləbdə namaz qırır. Kişi bu malların əlində alması güzəl. Əldəniz az zəvat bəy, bu ahma adamları toğlamaq içindir. Bunlar məgər fars bizə haq verər. Bizim dərya quruyub 4 ildi, 5 ildi bu günazın televizyonundan dağıt vururlar. Mərdin, mərdimi Azərbaycan 30 milyon mərdin dağıt vururlar. Qabı ki, göl quruyur ki, buna çare qırsın, naqa aş qabağını qoyub səddə deyəsin. Heç kəs həmin də ki, həmin bizim cavanlarımızı vurub başından başından şəhid edib töküb elə 1300 nəfər adamımızı tutublar zindanlarda can verir. Heç kəsin icdadı yoxdur. Quya xəbər gəlibdir. Metroluş deyilmişsə İsfahanda, Siyosepoli İsfahan ki, genə bizim Azərbaycanın qəhrəmanı işlədici bir bənadır. Bu ya orada o çat deyibdir, onun çatına görə dünyada hep birbirinə. Evet. Sən Türkə haq verirsən, sən Azərbaycanlıya haq verirsən, sən Azərbaycanlıya haq verirsən, zindəki deyilməzsən ki, sən bütün ömür boyu Azərbaycanlı bir şir olaq şikar edibdir, sən gedib onun laşəsini yiyibsən, sən Azərbaycanlıya haq verməzsən ki. Evet. Yalandır, cavab verdilər, yalandır, bunlar oğurluğa deyib gedib məsqdə istiqdar olmaqdır. Təşəkkür edirəm mən. Çox təşəkkür edirəm. Çox sağ olun. İki telefonumuz vardı. Almandan Rıza bəy, buyurun. Bəli, buyurun. Alo. Buyurun lütfən. Alo, sənə rəhmət. Xoş gördük sizi, buyurun. Üzürlü sənə, mən son zamanında sizi çox narahat etdiyim zaman. Rahat olun, rahat olun. Mən fişimi paylaşmağa məcburiyyətim var bir türlü. Baxınız, Əhməd bəy və millətimiz, Sadiq Ziba Kəlamdan yalnız bunu bir qədələməyə, həqiqətən. Biz bir tərəfdən gözəl tərəfinə baxmalıq ki, özü də yazıbdı məqaləsində ki, 20 il bundan öncə, ey Azərbaycan məsələsi ortaya qoysaydı, bu adamın sözü yox idi. Pəs bunu necə gəlib ki, çatıb bu vəziyyətə ki, bunu ortaya qoyub. Millətimizin hərəkəti, dostlar. Əziz bazı qardaşlarım, Güneydən keçirsiniz. Görün, sizin hərəkəti nə qədər güclü olub ki, belə adamları dilə gətirib ki, Azərbaycanın daha bir dənə həqiqi bir məsələ görmək üçün önünü alıb və məqalələr yazır, ya müsahibə aparıbdır. Eşq olsun millətimizdə ki, 5 il bundan qabaqda ki, dedilər, bitirib, hərəkətimiz bitir getdi, bitib getməyəcək, çox güclü də oldu və belə bu müsahibələri məcburiyyətə qaldırdılar ki, bu günlərim gəlir Sadiq Ziba Kəlam Azərbaycan məsələsini öndə götürür və buna görə müsahibə aparır. Bu bundan, dostlar, heç unutmayın ki, el gözü, sel gözü. Dünən həkimin özü etiraf etdiyi təkin Azərbaycan məsələsi 20 il bundan qabaq əslə məsələ deyildi. Heç ona görə yazıb pozmaq da əslə məsələ deyildi. Bunlara, bu ona qıraqdan baxırlar məsələyə. Amma bugün İran səsənliyi məmləkədə əsas məsələlərdən biridir. Bunu çox-çox diqqətli olmalıyıq. Və indi çarə hardadır? Çarəmiz istiqlaldadır. Həqiqətən bu xəstə millət, bugün bizim millətimiz gəlib ki, özünü meydana qoyubdur. Və bu fars şovinizmin
dedi duvarlarını zərzəyə gətiribdi, bir türlü titrəribdi. Bunu bilmədik ki, biz bu millət ilə biz yaşaya bilməyəcəyik. Bu millətdə həqiqətən, qardaş çəkin deyən millətində, bu millətdən heç şəkildə bizə bir saygı göstərilsin, bizim biz haqlarımıza bir vaqif olsun, ona dəyər versin, bu çıxmayacaq. Arada atılıb düşənlər də bizi anlatmaqdan sonra başqa bir çarələri yoxdur. Ona çalışacaqlar və şiddətlə çalışacaqlar ki, İranda federasizm olsun, İranda siz öz haqlarda çatacaqsınız. Amma millətimiz bilməlidir ki, bizim yalnız bir yolumuz vardı, o da istiqlaldır. Bundan başqa mən millətimizə də nə deməliyəm? Millət özü orada məndən gözəl bildi bu məsələləri və əsla bu fars çünsünün ədalarından allanmamalıyıq, öz yolumuzu getməliyik. Xüsusiyyətlə Urmu gölünə görə, indi də ki, Əhməd bəy, saatlar bundan öncə Cünay Seyfədə səsləndirdiniz, biz Urmu gölü məsələsini əsla millətimiz xiyabanlardan çıxmağa görə bir həftə, iki həftə, üç həftə gözləməməliyik. İçəridən istəyirəm ki, xahiş edirəm ki, öz taktiklərinə görə, nə qədər ki, təndir siz buyurursa ki, təndir istəyir, biz xəmiri oraya yapmalıyıq. Təndir soğuyandan sonra bizim İçəridəki ərzlərimizdə aşağı yuxarı əlləri soya bilər. Bu hərəkət, Urmu gölü hərəkəti bizim varlığımızdan ya ölümümüzdən söz gedir. Bunu çox-çox diqqətli olsunlar. Burada hakimiyyət daha qılıncı eşikdən bağlayıbdır. Bizi bir türlü 7000 ildir orada ən azından yaşadığımız torpaqlardan bu it milləti 2500 il ki özü deyil oraya yerləşibdir, bizi uzaq etmək istəyir. Bu siz, bu sizin namusuyuz, bu sizin şərəfiyiz. Mən buna 100% inanıram ki, Azərbaycan Türk milləti bu dəfə o şəkildə Fars itinin qabağına çıxacaq ki, tarixdə bu itlərin qabağına çıxan belə bir millət olmayıb. Yaşasın Azərbaycan, məndən bu qədər. O günü gözləyirəm ki, millətimiz çıxsın, qanına da bulanırsa, bunları öz qanına bulandırsın. Sağ olasınız, var olasınız. Çox təşəkkür edirəm telefonunuzdan. İnşallah qan bulanmadan biz haqqımızı alır. Bəli, Sağlar bəy, Stokholmumuzun son telefonumuz. Görürəm, çox telefonlar vardı. Amma biz biraz da gec başladıq, bağışlayın. Sağlar bəy, buyurun, telefonlarımızın bir hissəsini biz Doşənbə günü də alarıq. Yəni, bu məsələ haqqında. Buyurun, Sağlar bəy. Sayın Obalı bəy, sələm əz edəyəm sizə. Yorulmayasın və bütün günah sevim çalışanlara yorulmayasın deyir. Xoş gördük sizi, buyurun lütfən. Əz edəyim, xidmət və Sayın Obalı bəy, mən 5 dəqiqə vaxt tutacağım. Hər kəs hər yerdən danışır. Mən də bu məsələnin bir quşasını tuturam. Bəli. Baxın, bugünkü gündə hər şeydən əvvəl bir şey deyim sizə. Sizdən bəzi insanlar sui-istifadə edirlər bu içəridən qatılanlar. O rejimin adamlarıdırlar. Onlar xiyal eləməsin, nə də biz bilmirik filan. Bunlar bilsinlər ki, biz onları bilirik. Siz özü də bilirsiniz. Sadəcə bu o demokratik ki, bu işte, Avropada vardı, ondan sui-istifadə edib televizyonda özlərini dəlgək eləməsinlər. Bunu onu istədim işarə edəyəm. Bilsinlər ki, biz bilirik. Yəni, belə də deyil. Amma başqası, Obalı bəy, bir dənə gərçək var. O da budur ki, İran məsələsi ki, Besla bugünkü gündə atılır ortaya, elə bu xaricdə paltaq otaqlarında, hər yanda filan da, beyxüsus indidən danışıram, mən bugünkü gündə. Bu bir dənə xətərnək bir şeydir. Ona görə xətərnək bir şeydir ki, hər kəs İran adından danışsa, yəni tamamiyyətə ərzidən bizi olağın içində görmək, ona görə xətərnəkdir ki, həm Azərbaycanın istiqlalın Besla deyir sualı aparır. Həm də o tay bu tay Besla birləşməyin. Baxın, mən məşə söhbətlərimdə deyəm ki, bizim aydınlarımız, bizim roşan fikirlərimiz, bizim atababalarımız o iştibahları, səhvləri eləməsəydilər, bizim şahid bugünkü gündə yaxşı vəzimiz olaydı. Təəssüflər olsun ki, indi bizim vəziyyətimiz bu cürdür. Bunların da səbəbi bizim ata-analarımızdır, babalarımızdır. O cümlədən ən müasir tarixdə, baxın, bu İran ki bizimdir, indi bəhsidir, həmməşə olur. İran bizimdir, bizim olacaq, biz o dönəm zəhmət çəkmişik, filan eləmişik, besar. 1400 ildən 5000 ildə ödək hükumət eləmişik, filan. Məli, 80 ildə hər şeyimizi vurdular, dağıtdılar. Bu, bunun nişan verir ki, bəs sözlər cəfəngiyat. O cümlədən bu teorini ki, Besdə töküblər, İran bizimdir. Yəqin ki, bilirsiniz, bir nəfə Əli Təbrizli adında bunu Besdə teorisini tökdü. Döhdü cəvatiyyət də gəldi, bunu teori Besdə şeylərdir. Kitablar dizatda da yazıb da eləyib ki, İran bizimdir, biz orada həmişə hakim olmuşuq və olacaq da. Səsim gəlir, Əhməd bəy. Səsiz gəlir, bəli.
Onun üçün mən istədim nə bu sözdə ispata yetirəm. Mənim mənzurum budur ki, əgər 50 il bundan qabaq, 30 il bundan qabaq İran kələməsi beysilə sadiq olsaydı, ən azından bugünkü gündəki 20 ildir bir dənə orada müstəqil Azərbaycan yaranıb, yəni Azərbaycanın bir parçası müstəqil olub. Bugünkü gündə hər kəs İran adından danışsa, mənim nəzərimdə Benoy öz varlığını xiyanət edir. Öz varlığını zihir çalıq olur. İlla billa, bağışlayın, İlla billanam İran bizimdir filan deyil. İttifaqın tərsinə gəl bizim millət. Bizim roşan fikirlərimiz bundan danışırlar ki, Azərbaycan bir bütöv ölkədir, onun bir hissəsi işgal altındadır, İran içində. Bəli. Biz ağa öz əlimizi, öz başımızı ilə balaca Azərbaycanımızı hifz eləsək, biz başqalarını istəmiyik bəq oğlu, siz həmməşədə söhbətdən dədiksiniz, biz istəmiyik təzədən bəq oğlu deyirlər, biz başqalarını əsir eləyək. Mümkündür bu da sual olsun ki, məsələn, bəzən biz heç kəsə əsir eləməmişik, heç kəsin dilin əlindən almamışıq filan, besar, bu 1400 il bundan qabaq, 2000 il bundan qabaq olubdur. Hələ bugünkü gündə, bəxti məsələn, Bəluç istəyir müstəqill olsun, bəxti nə bilim o, Kürd istəyir də müstəqill olsun, bəxti Ərəb istəyir müstəqill olsun, Türkəmən istəyir müstəqill olsun, bizə deyə bilmək bu şaylanı olan, bax, orada elə noxu kişmiş, dolduraq cibləriniz adına. Mənim xaişim, ricam, ya dərvaqə mənim nəzərim budur ki, hər kəs bugünkü günə bu bəhsi təki qabağa, çi xaricət keçirədə, çi içərdə, həqiqətən bula beni o xiyanət edirlər. Hər kəs olur olsun, açıq aydın biz bugünkü günə sözümüzü deməliyik. Yəni, mən yenə bir dəfə də bunu tişər eləyəm. Mən intizarım var idi. Bəzi adamlar tənqid edirlər, Əhməd bəy, bir dən gəlir, məsələn, mənim yəqəmi tutun, qarşıda. Mənə bir həmləli deyir ki, sən niyə Hizb-i Tudan nəqdə çəksən? Əgər mən Hizb-i Tudanı nəqdə çəkməyim və kimi nəqdə çəkim? Tamam bu bədbəxtlıqlar ki, besələ bizim başımıza gəlibdir, hələ mən solçuların tərəfindən deyəm. Elə bu Hizb-i Tudayı xain eləyibdir. Vəqti gəlib özündən də intiqad eləmir. Hənuz da ki, hənuz da özlərinin keçmişlərində besələ şey bilirlər. Mənim haqqım var ki, gələn bu cəriyanı nəqdə çəkəm da. Onun üçün İstər indi bəqoldu ilə Hizb-i Tudası olsun, istər hər kəs oluyor olsun, istər millitimiz olsun. Dəlil dəyə ki, məsələn, adın qoysun tərəf, məsələn, Bozqurt. Adın qoyub Bozqurt gəli təmamiyyət ərzidən diferi. Əhməd və dünən nə yox, siyacın paltak otağında adamın adı Bozqurt gəlmişdi təmamiyyət ərzi İrandan diferi. İnanırsınız siz? Ola bilər, bəli, ola bilər. Yəni... Neysə, mən bəxtinizi almıram. Mən ümid eləyəm ki, Əhməd bəy, mən başa düşdünüz. Mənim söhbətdən budur ki, ağa, bir dənə Azərbaycan var idi. Qədimdən də, min illərdən də çoxdur bunun adı var idi. Ağa, ola bilər ki, biz bunun əsas adını götürək. Dərvaqı sən istəyirsən ki, Azərbaycanın da adını götürəsən, də vaxtı İran deyirsən. O, biz iqqil özlərinə bir düşünmürlər, fikirləşmürlər ki, baba, ittifaqən indi Azərbaycan demağımızın yeri çoxdur keçmişdən. O cümlədən üçün bir müstəqil də parçası var idi onun. Sən ki, məsələn, İran məsələsini təkisən qabağa. Sən gənclər dildə əzadı var, parıblar əlindən alıblar. Sən bugünkü gündə özün avaya səhiyyədən qalmışsan. Heç nəyə bə qol dilə haqqın yoxdur. Heç kəsin haqqı yoxdur. O cümlədən bizim. Bəli. İndi məsələn, bu nəyə İran bizimdir filan da. Bu cür sözlərə bir bax sözü verməzlər. Ya məsələn, bəzən mən bir-iki dəfə demişəm, Əhməd bəy, məsələn, gəlirlə bilən bilək, icazı vermirlər bir şey, Qarabağı azad edəyək. Ax, bu iki haqda da cəfəngəz söz olar. Sən hələ Qarabağı lütfən ötürsən, gedə orada Təbriz vərdə bilir, vurmayabı, zəncanlığı azad elə. Qarabağın oydu hələ feylən bir balaca sahibi var. Budur ki, insanları bir krist ilə çaşdıralar. Mən ümid eləyəm ki, bizlər, bəxusuz olar gözlən, məsul bilirlər bu siyasi, Azərbaycan milli məsələsində, aydın bilirlər özlən, bir cikli məsuliyyət etsin eləsinlər. Mən bu qədər əməkdən sizə can sağlığa zələm, həqiqətən bunu ürəkdən deyəm, doğudan afərin olsun sənə və Günəz TV-də işləyənlərə, o cümlədən Davat Bəyəki televizyonda adam görür, dalda ki, işləyənlər əz vardır, onları görmüyük, o əxbarlar ki, bəsdə pəxş edirlər, ana dilimizdə, həqiqətən mən birinci dəfədir ki, bəsdə Azərbaycan xəbərlərin adam öz dilində nə gözəl ifadə edirlər. Başa düşsünüz, hər kəsin hüviyyəti olsa, hər kəsin bəqol demişli ölkəsi olsa, bax, belə olar.
Başa düşdün. Nə ki gələrlə bizim orada dilimizi məskərə eləyərlər. Danışanda, televiziyonda, orada, burada. Yəni siz millət deyilsiniz, sizin diliniz yoxdur. Amma baxın görün ki, nə gözəl dilimiz var. Bəxusus, bəxusus Şimali Azərbaycan. Bu dildir da. Bizi də qoysalar, elə biz də o cür danışa bilir. Çox neysə, doğrudan afərin deyəm sənə, uğurlar olsun. Həmişə demişəm ki, nə deyəm, mən bu unvanı bir nəfər həmişə sənin arxında varam. Ona qədər ki, sən Azərbaycanın milli varlığını ayağın altında qoymayasın. Çox təşəkkür edirəm, çox sağ olun telefonunuzdan. Bizim də vəzifəmiz vətənimizə xidmətdir. Yoxsa biz də gedib öz işimizlə, öz keyfimizlə məşğul olardıq. Vicdan narahatçılığı çəkir gəli olanda. Hər halda, əziz həmvətənlərimiz, görürəm, yenə də hələ telefonlar çox gəlir. Amma biz qəbul edə bilmirik, bağışlayın. Bu uzun bir bəhs oldu. Zindanlar haqqında söhbətimiz də uzun olduğu üçün biz məcbur olduq az telefon qəbul edək. Amma gələcəkdə yenə də bu haqda mübahisə açarıq, telefonlarımızı da açıq qoyarıq və sizlərdən də eşidərik. Hər halda bizimlə olduğunuz üçün sağ olun deyirəm, sağ olun, təşəkkür edirik. Günəs TV-yə telefon elədiyiniz üçün bağışlayın deyirik, telefonunuzu qəbul edəmədik, eləyə bilmədik əslində. Bizimlə olduğunuz üçün bir daha təşəkkürlə, salamat qalın və Günəs TV-nin qalın.